Salam əziz tamaşaçılar, hamınızı salamlayıram. Bugün qonağımız Fəzail Əsədovdur. Özünü təqdim eləyəcək. Sadəcə olaraq mən demək istəyirəm ki, biz bugün Şuşa haqqında danışacağıq. Şuşada gedən vuruşlar, Şuşanın son günləri. Fəzail bəy, siz birinci özünüzü zəhmət olmasa təqdim edin. 1959-cu ildə Ağdamda anan olmuşam. 1975-ci İqtisad Olayısı Xalq Təsərrüfatının sütunu bitirmişəm, fərqlənmə diplomundan. Təyinatda Şuşaya gəlmişəm. Bir müddət Kurort Ticarət İdarəsində işləyəndən sonra hərbi xidmətə yollanmışam. Sonra hərbi xidmətdən qayıtdıqdan sonra Şuşa sanatoriyası deyilən bir yer var idi. Rəsmi adı Şuşa Kurort və İstirahat Evləri Birliyidir. Orada İqtisadçı, baş iqtisadçı, iqtisad işləri üzrə baş həkimin müavini vəzifəsində işləmişdim. Müharibə başlayandan da sonra bütün vətən övladları kimi mən də əlimdən gəldiyi qədər, bacardığım qədər çalışmışam torpağın müdafiəsinə. Demək siz öncədən də Şuşada artıq olmuşsunuz. Müharibə başlayanda siz artıq Şuşada olmuşsunuz, orada işləmişsiniz. Və sizin döyüş yolunuz hardan başlayıb? Zəhmət olmasa vaxtda danışardınız. Mümkünsə bu 88-ci ildə məlum hadisələrdən sonra Şuşanın hər bütün məhəlləsindən ətraf nə qədər ərazi varsa, hər məhəllə özünün xüsusi postları var idi. Sən bizim də mən işlədiyim yerdə sanatoriyada Şuşanın birinci binası olub bizim binamız. Binamız və sanatoriyanın kollektivi mən idim, Şamoydu, qonum qonşu iş yoldaşlarımız hər axşam Şuşanın bizim məhlə tərəfdən əhatə olunan ikinci zapravka deyilən yerdi. Mahirin restoranının ətrafı bizim territoriya sayılırdı. Hər axşam 4 saat, 5 saat posta durub gəlirdik, istirahat edirdik bir də, yəni bütün gecəni postlarda olurdu. Xeyli müddət keçəndən sonra, səhv etmirəmsə, 91-ci ilin əvvəllərində bizim icra başçımız var idi, rəhmətli Mikal Gözəlov. O bir də birinci dəfə bir top gətizdirdi. Eşitdim ki, Şuşaya top gətiriblər. Nəsə getdim, tanışdığımız var idi. Getdim yanına, dedim ki, Mikal müəllim, mən artilleristəm. Yəni, müharibədə, əskərlikdə zenitçi olmuşam mən, instruktorumdan sonra. Leytenant almışdım əskərlikdən gələndə. Sonra da zborlar olur da, 3-4 il sonra zbora gedib starşi leytenant olmuşdum. Ya da kadrovi ofiserəm. Götürdüm, getdik topa. O vaxtı yadımdan səhv eləmirəmsə, Ziyəddin Vahid oldu, Ziyəddin oldu. Ziyəddin müəllim deyim, o vaxtı bizim Şuşada elektrosetin müdiriydi. Vahid də tikinti idarəsində baş injiner işləyirdi. Akif idi, dərsim yadımdan çıxan adlar ola bilər. Onlardan birinci topu biz götürdük. Bir müddət sonra daha iki top gətirildi. Əvvəllər bu topçular hamısı bir yerdə idi. Onların içində Adil, Zakir, indi mənim dəstəmdə olan uşaqların hamısının adlarını vaxt gəldikcə sadalayaram. Sonra qrad gələndən sonra Adil ilə Zakir qrada keçdilər. Rəhim Qaziyev komendant gələndə Şuşaya qradları gətirmişdi. Adil ki, qrada keçdilər. Mən qaldım topda komandir. Şuşa getməmişdən bir ay yarım qabaqda rəsmiləşdirdilər bizi. Biz Milli Ordunun 777-ci taborunda qorku deyilmi? Məsələn, orada bizi rəsmiləşdirdilər. Artilleriya raket divizyonu. Belə başlamışıq, yəni Könül xanım. Bizim vəzifəmiz nədən ibarət idi? Məlum məsələdir ki, Stepanakert tərəfdən, Şuşa tərəfdən davamlı olaraq Şuşaya top, tank, hələ əvvəllər alacan atəşləri, sonra qrada açılırdı. Bizim məqsədimiz o atəş nöqtələrinə cavab vermək və çalışmaq ki,
dinc əhaliyə bir şey olmasın. Vaxt aşırı atəş nəticəsində nə vaxt olub dinc sakinlərin vəfatı ilə nəticələnir, yaralanmağı ilə nəticələnir. Deyərdim, bəlkə də o atəş nəticəsində hələ Şuşaya hücum olmamışdan aylar qabaq, bəlkə də bir 15-20, bəlkə də çox dinc sakin, uşaq, böyük rəhmətə getmişdi. Siz Gözəlovun adını çəkdiniz, onun dövrü haqqında bəlkə bir-iki şey danışasınız bizə, maraqlıdır. Mənim onun haqqında danışmaq nə dərəcədə düzgün olar, olmaz, haşiyə çıxaraq deyirəm. Çünki Talə Qismət elə gətirib ki, Gözəlovun oğlu mənim kiçik kürəkənimdir. O günü də elə bir çəkiliş olub. Şuşanın keçmiş polis rəisi zəhv oldu mənə, dedi ki, Fəzal, bəs Mikail Gözəlovdan sənətli film çəkilir. Çox istəyirdik ki, sən də orada olasan. Dedim ki, Vahid müəllim, mən onu verilişdə iştirak eləməyəm nə dərəcədiz olar, o mənim qudam daxı. Dedi ki, Fəzal, 3 ildir də qudan olur. Müharibə vaxtı Gözəlov qudalı söhbəti yox idi ki, sən bir döyütçü kimi təəssüratlarını görüşə bilərsən. Nəysə razılaşdım, söhbət ondan yox. Deyərəm, Gözəlovun atasını mən rəhmətli qoca kişini tanımışam. Qaynatası Cəmil kişini tanımışam. Atamla dost olublar. Onun həm atası, həm qaynatası. Qarabağın ən salib seçilən kişilərindən olur. Gözəlov əvvəl işləyir oblastda tikinti idarəsinin rəisi səhv eləmirəmsə. Sonra gəldi Şuşada İcraiyyə Komitəsinin sədri. Vaqif müəllim Şuşanın birinci katibi idi. O da Rais Balkonunun sədri idi. Sonra Vahid məlum o vertolyot qəzasından sonra Vaqif müəllim şəhid olandan sonra Gözəlov Şuşanın icra başçısı oldu. Mən Gözəlovu icra başçısı kimi deməzdim. Gözəlov rəhbər idi, düzgün rəhbər idi, amma eyni zamanda çox sərişləri bir sərkərdə, çox sərişləri bir komandan idi. Şuşanın ətraf kəndləri problem olursa olsun, ermənilər məsələn hücuma keçirdi, Kərcahana və yaxud Meşəriyə. Dəfələrlə şahid olmuşam ki, Gözəlov o vaxtda elə silah da yox idi. Əlində naqan mı, ya beş atılan mı qabaqda gedir. Polis rəisi, hərbi komissar, KGB, prokuror, düşürdü bu da bunlardan bir yerdə. Köməyə, əli silahlı köməyə. Bunu xalq görürdü. Və xalq görürdü, əgər xalqın rəhbəri qabaqda döyüşə gedirsə, indi təsəvvür edin ki, o xalq nətər olar ki? O qədər həvəslə, o qədər qeyrətlə, namusla Şuşa cəmaatı onun arxasınca hər hansı bir istəyir, nə olur olsun, ölüm olsa belə uf demədən o ölümə yürüyürdülər. Ümumiyyətlə, Könül xanım, mən bir şey deyim, çox söz-söhbətlər olur. Bəzi hallarda eşidirsən, şahid olursan, qulaq şahid olursan, bəzi insanlar vuruşmadılar, qaçdılar, belə sözlər işlədirlər. Çox təəssüf edirəm elə sözlərə. Mən hesab edirəm ki, o Qarabağda nə qədər, hansı rayonlarda, torpaqda, kənddə müharibə gedibsə, təkcə döyüşən qüvvələri yox. Orada günlərlə, aylarla davam edən top, tank, qrad atəşi altında yaşayan insanları hamısı qəhrəmanlığa layiqdir. O şeyləri görmədən, o şeylərdə iştirak eləmədən bunu təsəvvür eləmək qeyri-mümkün. Başa düşürəm və mən də razı deyiləm ki, biz vuruşmadıq, biz vuruşmuşuq, bizim millət vuruşub. Bir-iki epizod danışım. Buyurun. Onu da deyim ki, Gözəlov sağkən Şuşa ətrafında heç bir kənd işğal olunmamışdı. Bu işğalların hamısı Gözəlov rəhmətə gedəndən sonra oldu, şəhid olandan sonra oldu. Bir epizodu deyim, Ziyəddin müəllimlə bəzi müdafiə tədbirləri görmək üçün Gözəlovun yanına getmişdik. Dekabr ayının 10-u idi, şəhid olmamışdan bir gün qabaq. Axşam tərəfi idi, getdik,
adamlar var idi yanında. Bunlar çıxana sonra biz girdik. Görüşdük, danışdıq, dərdləşdik, biraz nətərdi vəziyyət. Biz öz fikrimizi çatdırdıq. Məlum məsələdir ki, baş üstə nə lazımdırsa eləyəcəyik, problem yoxdur. Bu moment səhv eləmirəmsə bilmirəm, göz alıb zəhv vurdumu, yoxsa Xocalıdan buna zəhv vurdular. Səhv eləmirəmsə Atakişi müəllimi idi, o vaxt prokuror idi. Şuşada işləmişdi, pom prokuror, sonra getmişdi Xocalıya prokuror. Gözəlov, Mişal müəllim soruşdu ki, nətədir vəziyyət? Dedi ki, çox pis. Çox güclü artilleriya ateşi olur. Gecə şəhidimiz var, yaralananlar var. Əsəb şəkildə telefonu qoydu yerə bir anlıq. Belə çox əsəbi tərzdə əlini. Nətər olar məsələn ki, eşidirsən ki, sənin kəndin və yaxud oban vurulub top ateşi ilə və şəhid verib, yaralı var. Belə baxdı, dedi ki, neyə bilərik, bunlara nətər cavab verə bilərik. Onda bir dənə top idi hələ. Yox, topların üçü də var idi. Çünki bunun üçün də göz olub gətirilmişdi. Dedi ki, nə desəniz eləyərik, Mükahir müəllim. Dedi, Xocanın hayfın çıxındı, heç olmasa bu gecə, dedik baş üstə. Tiqaçla Şuşadan iki pozisiyamızdan topun birini götürdük. Bu bizim İsa bulağından o tərəfə bir soyuq bulaq deyilən yer var. Mən olduğum Ziyəddin oldu, Şamı oldu. Şamı o vaxtı bizdə tez-tez vaxtaşırı yanımızda olurdu, kömək edirdi. Şamanın böyük qardaşı Mehman var idi. O sonra kəşfiyyat işləri ilə bağlı hərəkətlər elədi. Yəni, hərbi komandirlər tərəfindən istənilən yerə göndərilirdi. Mehman da bizim axranamız kimi, bizim təhlükəsizliyi qorumaq məqsədi ilə. Bizim uşaqlar, yadımdan çıxıb adları, bizim dəstənin hansı uşaqları idi. Akif Səfər Əvrəmsə orada idi. Nəsə getdik, pozisiyanı qurduq soyuq bulağın yanında. Axşam saat 8-9, sonra uşaqlara istirahat üçün şərait yarandı. Soyuq bulaqda bir kafe var idi. Uşaqlar istirahat elədi, yəni məhzad yedik. Saat, gecə saat 1-də başladıq ateşə. Yadımdan çıxmayıbsa 12 dənə mərmi atdıq Stepana Kirt ətrafına. Bəlkə də kiməsə qəribə gələ bilər ki, dinç sakinlər bizim millətin kətdə yaşayan, rayonda yaşayan dinç sakin deyildi mi ki? Onlar niyə biz əvəzin çıxmayaq? İkinci snaryatdan sonra tanklar bizim yeri müəyyənləşdirdi. Belə dəhşətli bir vəziyyət alındı. İndi bizim topların heç birisinin Kömür xanım nişangahı yox idi. Nişangahsız topların biri Füzulidən gətirilmişdi, Beyləqandan gətirilmişdi, biri Səfərəmsə Cəbrailədən gətirilmişdi və Şuşaya gələndə bunun heç birisində nişangah olmayıb. Doldağdan toplardı 100 mm. Amma məsafə 15-16 km məsafəyə qədər ateş aça bilirdik. Nəsə son nəticədə bunlar da tankdan bizi atdılar. Şükür Allah, heç bir yaralımız olmadı. Səhər saat 8-də tərpəndik dəzlər Şuşuya. Ziyəddinlə getdik Mişal müəllimin yanına. Nə tər oldu? Dedik ki, komandir. Hərdən bir komandir də deyirdik Mişal müəllimə. Komandir, əla. Çox sağ olun, halal olsun. Gedin istirahat edin. Axşam işimiz olacaq. İndi sonradan biz bildik ki, həmin gün gecəsi daşaltı əməliyyatı planlaşdırılmışdı və deyim ki, Rus hərbi zabitləri ilə də razılaşdırılmış şəkildə onların marağı da ödənmişdi ki, bizə maneçilik eləməyəcəklər, nə tərki qala dərəsində əməliyyat edib 3 dənə, 2 dənə erməni kəndini almışdıq o vaxtı, onda da gecə daşaltını götürülməli idi. Çünki daşaltı bizə hər tərəfli maneçilik törədirdi. Daşaltı bizdə olsa, biz Şuşkənd istiqamətində xeyli irəliyə bilərdik. Strateji bir mövqeydir. Gözəl onun şəhid olması ilə, nəysə gəldik, qayıtdıq, evə hərimiz dağılışdıq. Evdə yatdım mən ağlaşmaq səsinə durdum. Qadınlar həyətdə, evdə ağlaşırlar. Durdum,
soruşdum, nə olub? Dedilər ki, bəs deyirlər ki, gözəl olub vuruşlar otağında. Getdim, təsəvvür eləməzsiniz. Döyüşən oğlanlar nə çəkirdi bu moment? Bütün Şuşa əhalisi yasa batmışdı. Doğrusu əsəbləşdim. Çox pis təsir elədim ama gəldim, qayıtdım evə. Dedim ki, biz köçürük Şuşada. Yoldaşım inanmadı. Nədansan fəza, sən Şuşadan yana köçərsən. Elə bu söhbət əsnasında Ziyəddin zəhvurdu evə telefonla. Dedi ki, fəza, hazırlaş, çıxırıq pozisiyə. Duruxdum bir an. Nə olub dedi, dedim heç nə. Nəsə, Ziyəddin dedi, atqaz eləyə bilmədim. Yəni, elə də söz deyirdi ki, dedi ki, bəs Mikail müəllimin nə işin aparırlar Ağdama, yolun təhlükəsizliyini qorumaq lazımdır. Biz filan yerdə növbə tutmalıyıq. Nəsə, heylə qaldıq. Gözəlov haqqında onun vaxtında olan şey bu epizodları deyə bilərəm. Sonra Mənsur Həkim gəldi icra baytısı Şuşuya. Baytapını deyim, əvvəlcə daşaltı əməliyyatı oldu. Maraqlıdırsa, yəni məlumat üçün bildiklerimi deyim daşaltı əməliyyatında. Mən Tacəddin tanımırdım Tacəddini. General Müdafiə Naziri təyin olunmuşdu. Bizə xəbər gəldi ki, siz pozisiya tutmalısınız. Daşaltı əməliyyatından iki gün qabaq. Bir dənə sual verəcəm, söhbətinizi davam edərsiniz. Daşaltı əməliyyatı haqqında deyirlər ki, əməliyyat hazırlananda artıq bütün Şuşa, Şuşa ətrafındakı kəndlər hamı bilib ki, daşaltıya hücum olacaq. Buna görə də bu ermənilərə çatdırılıb. Bunu təsdiq edirsiniz. Elə təsdiq onu deyim ki, bizim topu daşaltının üstündə Zaslav deyilən yer var. İki gün qabaqdan o Zaslava qoyulmuşdur. Daşaltı əməliyyatı başlayır 26-sı səhərə yaxın. Bizim topumuz 24-ü axşamdan həmin yerdə dururdu. Əlbəttə ki, bunu Şuşa balaca bir yerdir. Onu belə nəyisə gizlətmək də mümkün olmazdı. Bu bir, ikinci də ki, nətər bizim kəşfiyyat da işləyir, ermənilərin də kəşfiyyatı işləyir. Məlumat ola bilərdi. Daşaltı əməliyyatı belə pis hazırlamamışdı Könül xanım. 8 səhv eləmirəmsə bizim o hərbi akademiyanın məzunları idi. İnanmazsınız özdə, baxanda adam heyrətə gəlir ki, yəni bu millətin belə övladları olarmı? 1.90-dan yuxarı boy buxun, əcda kimi olanlar 200 nəfər idi səhv eləmirəmsə. 8 dənə rotam deyim, zotam deyim, hərəsi 25 nəfər olmaq şərti ilə. Plan yaxşı qurulmuşdu, amma plana uyğun getmədi. Bu işler. Nətər? Məsələn, planda bu var idi ki, Riyadın dəstəsi iki vzvodla gedib Şuşkənddən daşaltıya gələn yolu tutmalıydılar. Və onlar orada olandan sonra əməliyyat başlamalıydı. Onlar ora gedib çıxa bilməmişdilər. Əməliyyatı aparmaq bir şey düzgün döyülüydü. Mən belə hesab edirəm. Mənim subyektiv fikrimdir. Aha, niyə gedib çıxa bilməmişdilər? Onlar səhv eləmirəmsə pusquya düşmüşdülər. İndi siz dediyiniz kimi, əlbəttə erməniyə də məlum idi ki, daşaltıya hücum olacaq. Erməni də öz işini görür axı. Erməni də kontur həmlələr eləyir. Onlar pusquya düşüb həmin yerə çatmamışdılar. Mailə gəlir ki. Və mən hesab edirəm ki, mən elə professional zabit deyiləm, amma mən şəxsən əməliyyata mənə rəhbəri eləsəm, mən atmayı edərdim həmin. Çünki məlum məsələdir ki, daşaltıya hücuma gəlində lazımi qədər qüvvə gələcək daşaltıya kömək. Bu əməliyyatda Şuşanın da könüllü müdafiə dəstələrindən iştirak edənlər olub. Əməliyyat nətər başladı? Biz artilleriya atəşi ilə göstərilən yerlərə zərbələr endirməyə başladı. Xardasa, deyim ki, bir 20-yə qədər mərmi attı. Bizə göstərilən yerlər ki, məsələn, kəşfiyyat məlumatı var, bu yerdə erməninin postu var, bu yerdə erməninin postu var. Atəşə başladı 20 nəfər. Atəş kəs komandası verildi və hücum başladı. Və deyim ki, uğurlu başladı. Daşaltının yarısından çoxu bizimkilərin əlində idi.
11-12 radələri olardı. O vaxtı ya, Vahid dəqiq yadımdadır ki, Vahidlə bir yerdə idi, Akif oradaydı. Yadımdan çıxan ola bilsin ki, adlar. Çünki 28 il keçir, Könül xanım, yaşlaşmışıq, yaddaş da o dərəcədə qalmayıb. Amma olduğu qədər, bildiyim qədər danışa bilirəm. 11-12 radələrində Daşaltı ilə Nəbilər arasında bir qaya olan, qaya kimi bir yer var, hündürlük. Çox hündür olmayan yerdi. Bizdən, bizim tutduğumuz mövqedən biraz aşağı. Təsəvvür edin ki, 400-500 metr maksimum olar. Nişangahdadılar da bunlar, təsəvvür edin. Biz soruşduq ki, Tacəddin müəllim durur, general, bir də Nurəddin durur. Nurəddinlə də bizim münasibətimiz olub, çörək kəsməyimiz də olub. Çünki, səhv eləmirəmsə, Şuşada Vayan hərbi komissar işləyib o. 2-3 il ondan qabaq. 4 il. O, sonra ermənilər onu həbs eləmişdilər, işdən çıxdı, getdi Bakıdan, hərbi işlərə qoşulmuşdu. Biz dedik ki, vaidlə ki, bu ermənilər olacaq. Çünki biz bilirik ki, hər dəstədə 25 nəfər var, amma bunlar 6-7 nəfər. Və formalar da bizimkilər uyğundu. Qara paltı, qara formadaydılar. Deyəndə, qatki yox, yox, bilmək olmaz. Atmayın. Tacəddin müəllim dedi. Dedi ki, nətər bilmək olmaz. Əlaqə saxlayın, rasiyanız var dəstələrlə. Yəni, şübhəli qaldı deyə imkan vermədi biz onlara ateş açmağa. Qazıbaysa doğrudan da onlar ermənilər olur. Və qayanın bizim üçə görmədiyimiz istiqamətdə pulemiyotları işə salıb və əsasən onlar elə bizim tələf, çox tələf olmağımıza, millət tələf olmağına o 6-7 nəfər səbəb oldu. Çox itki verdi daş altında ordumuz və Şuşan könüllüləri. Səhv eləmirəmsə 15-16 nəfər Şuşadan şəhid oldu. 70-80 nəfər o milli ordunun riyad kimi qəhrəman övladlarını şəhid oldu. Və çox pis təsir elədi bu əhaliyə də, döyüşən qüvvəyə də daş altı məsələsi. Çünki bilirsiniz, insanların gözün qırmaq kimi alındı bu. Yəni biz daş altı balaca bir kəndi ala bilmədik. Əməliyyat belə oldu. Sonra 2 gündən sonra Tacəddin bir BMP ilə gəldi. Onu deyim, başladılar atəş açmağa. Açığı döyüşü bilmirəm, bəlkə əvvəlcədən nəsə qüvvə göndərmişdi. Amma BMP görürük biz, atəş açır, hələ bizim topumuz orada qalıb. Atəş açır və göstərilən hədəfi vura bilmir. BMP çox toşlu bir arudiyadır. Onun millimetr dəqiq bilmirəm, BMP 2. Daxırda gördük ki, göstərilən yerə vurmalı, məcbur oldu. Dedik ki, kişi, haranı vurmaq istəyirsiniz siz? Göstərdilər ki, binoxuna, bax, filan toskanı. Dedik, gözlüyüm bu dəqiqə vuraq. İnanırsınız, bu da bir təsadüf ola bilər ki, birinci mərmiyə həmin o göstərilən yeri biz vurduq. Bu ərəfədə vertolyot vuruldu. Bu dinç sakinlər, 40-a qədər dinç sakin. Təsəvvürün elə bir vəziyyət alındı ki, elə biz yük maşınları ilə, kimi yük maşınları ilə, kimi yüngül maşınları ilə getdik. O dəhşət bir şeydir. Onun haqqında çox danışmaq istəmirəm. Təsəvvür edirsiniz də uşaq, körpə, yaşlı, cavan, içində döyükçülər də var idi. Bax, o vertolyot gözümüzün qabağında vurulmuşdu biz. Düşənə kimi biz getdik çatmadı. O cəhət düşüş yanından sonra biz çatdıq ora. Əlimizdən nə gələ bilərdik? Hansı istiqamətdən vurulmuşdu? O Şuşuya çata-çata özü də çox hündürlükdən gəlirdi Könül xanım o vertolyot. Gözümün qabağındadır, atəş dəqiqəsini biz gördük onu. Təsəvvür edin, vuruldu, raketlə yəqin ki vurulardı. Vurulan ərəfədə vertolyotdan düşən oldu. Bəlkə də 1 kilometr hündürlükdə, 2 kilometr hündürlükdə. Gözümüzlə gördük ki, yəqin elə zərbə olub ki, o zərbənin təsirindən mi və yaxud o zərbə açılıb, o vertolyotun bir hissəsi məhv olub deyən mi düşdülər. Göydən düşəni biz gözümüzlə gördük. 2 nəfər, 1 nəfər mi göydən düşən oldu. Mən soruşduğum bu idi ki, yəni onu hansı istiqamətdən vurdular? Xan kəndindən mi vurdular? Stepanakert istiqamətdən vurulana oxşuyurdu. Gəlin biz Xan kəndi deyək. Hə, deyək Xan kəndi. Xan kəndi istiqamətindən vuruldu, aydındır. Demək, Daşaltı əməliyyatı haqqında başqa danışacağınız bir şey yoxdur ki?
Yox, elə dediklərim buydu. Yəni dedim plan yaxşı qurulmuşdu, amma alındıra bilmədilər. Yəni o əvvəlcəki nəzərdə tutulmuş ki, filan vızvot filan yerdə olmalıdır, filan bölüş filan yerdə olmalıdır. Onların yeri dəqiq olandan sonra atəşə başlamalıydıq, hücuma başlamalıydıq. Təkcə Riyadın, onu deyim, 11-12 radələrində artıq daşaltının yarısı bizimdir. İki dənə yük maşınında iki dolu əskərlər gəldi. Biz dedik ki, ataq. İcazə verdilər bizə. Maşının birini vurduq. İçi yük əskərlə dolu. Maşının birini vurduq. Maşın məhv oldu. İndi orada nə qədər erməni öldü, ölmədi deyə bilmərəm. İkinci maşın qayıtdı, çıxdı. Amma həmin qüvvələr nə qədər sağ qalmışdılarsa, həmin qüvvələr meşə ilə yenirdilər. Və bizim də Üçmüx deyilən bir yer var. Orada həm şallar, əsasən şallar olub. Orada beş atılanlarla biri də mənim dostum Sabit, çox vətənpərvər bir oğlan idi. Olan dəndə indi də dostuq biz, məndən 2 yaş balacadır Sabit. 5-6 nəfər Şuşalı ilə ordunun və bizdə Şuşada olan ordunun üzvləri ilə birlikdə snayperlə və yaxud 5-6 atılanlarla o erməni qüvvələrin vururdular. Yəni köməyə gələn qüvvələr. Nəysə uğursuz alındı. Deyim ki, o nəbilərlə daşaltı arasında qayadan gələn, qayaya çıxan ermənilərin hesabına axşam saat 6-7 əməliyyat dayandırıldı. 100-ə qədər itki verdi, səhv eləmirəmsə. Heyf oğlanlardan. Tacəddinlə mən ümumiyyətcə onu deyim ki, Könül xanım, müharibə mövzusunda danışmağa xoşlamamışam mən heç vaxt. Heç vaxt heç bir verilişə getməmişəm Mikhail Gözəlovun sənədli filmi istisna olmaqla. Bu yaxınlarda çıxacaq efirə o. Mənim sizlə əlaqə saxlamağımın səbəbin yəqin ki bilirsiniz. Elə qoy tamaşaçılar da bilsin. Bu yaxınlarda sizdə bir intervyu olub. Ayaz Azay Kərimovu mən tanıyıram. Bir döyüşkən olan kimi tanıyıram. Hörmətim olur, onun da mənə hörməti olur. O intervyu vermişdi və bəzi sözlər işlətmişdi. Ki, güya ayın 7-sində bizim yanımıza gəlir. Güya bizim 4 dənə topumuzu bir uşaq qoruyurmuş. Bizim 4 topumuz olmuyor. Bizim cəmi 3 topumuz olub. O topun biri də ermənilər vurmuşdu, dağılmışdı. 2 cəd topumuz olub. Biri olub Qalxostroyda, biri olub Tarsex. Tarsexinə də ona görə topu qoymuşduq ki, Şuşuya açılan atəşlər həm Xankənd istiqamətindən olurdu, həm Şuşkənd istiqamətindən olurdu. Bizim Kafosturoyda olan top Şuşkənd istiqamətini istimadinə ata bilmirdik, hədəfi vura bilmirdik. O nöqtəyi nəzərdən Tarsexində ikinci topumuz orada yerləşdirmişdi. Şuşuya açılan atəş vaxtı, Şuşuya atəş nöqtələrini oradan susturmaq mümkündür. Yəni demək istəyirəm ki, bizim iki topumuz olur. Dedim, bəlkə yaşlaşmışam, bəlkə belə bir episod olub. Yadımdadır ki, Azay bizim yanımıza gəlir. 7-10 gün qabaq. 5 dəqiqə, 10 dəqiqə oturub söhbət eləmişik və bizim uşaqları qəhrəman adlandırıb, sizin dəstəniz çox nizami bir dəstədir, halal olsun. Belə söhbətimiz olmağı yadımdadır, amma 7-sində bizim yanımıza heç kim gəlməyir. Dedim, bəlkə yadımdan çıxıb uşaqlardan soruşdum, 1-1 5-6-sından soruşdum ki, sizin yadınızdadır. Azay 7-si bizim yanımızda. Uşaqlar dedi ki, ay komandir, valla o gəlmişdi, amma bir həftə 10 gün bundan qalaq. Bu məni vadar elədi ilk dəfə danışmağıma. Yəni, mən heç vaxt xoşlamamışam Könül xanım bu barədə ki, işğal olmuş torpaqlar haqqında necə işğal olundu, xəyanət nəticəsindəmi, səhlənkarlıq nəticəsindəmi, vahid komandanlıq olmamaq nəticəsindəmi, vuruşan dəstələrin bir-biri ilə əlaqəli sürətdə vuruşmalı olduğu halda pərakəndə vuruşmaların nəticəsindəmi, fakt odur ki, torpaqlarımız işğal olur. Onun haqqında danışmaqdan çox gücümü çatan qədər o torpaqları işğaldan necə azad eləmək haqqında bizim fikrimiz olmalıdır, söhbətlərimiz olmalıdır.
Mən məcbur oldum. Nəyə görə məcbur oldum? Çünki bunu sonra ətraflı danışacağıq. Mənim dəstəmin və bizi mühafizə edən qax polisinin həmin gün 20 nəfər olmuşuq Şuşaya hücum olan vaxtı. 7 nəfəri şəhid oldu. Şəhidlərin ruhu məni bağışlamazdı. Mən əgər buna təksib kimi bir nəsə deməyəm. Olmuyub belə şey. Bir də Azayın o fikrindən narazıyam ki, o deyir ki, ayın 20-sində çox fikirləri təzadlı fikirlərdir. Mən də bu haqqında çox açıqlama vermirəm, amma deyir ki, ayın 20-sində bu bilir ki, Şuşaya hücumu olacaq. Heç olmasa başqa yerləri demirəm. Şuşada vuruşan dəstələrə bu məlumat verilməli idi ki, hə, filan vaxtı Şuşaya hücumu olacaq və bu hücumu dəf eləmək üçün daha hazırlıqlı olardıq biz. Kömək gələrdi, bilərdik. Siz təsəvvür ediniz mi? Onu bilib və bilməməyin arasında nə qədər fərq? Mən onu sözsüz təsəvvür edirəm. Haqlısınız. Amma Azay Kərimovun söhbətlərinin belə təzad doğurmağı insanlar hər zaman subyektiv gördüklərini və fikirlərini söyləyirlər. Azay Kərimovda ola bilsin nəyisə həmin an o demir ki, mən gəldim məsələn sizin birincisi mən deyim ki, o məhkəmədə olub ilk dəfə o söhbət. Könül xanım, məhkəmədə o deyib, həmin epizodu deyib, amma 777 haqqında bəli, deyib. Bəli, İndi amma fakt güya topçuların haqqında deyir axı onu. O, yox, bilirsiniz necədir? İnsan yani önəmli deyil mən hesab eləyirəm. Yani amma bilirsiniz nətərdir, orada vuruşan oğlanlara bu təhqirdir. Olmaz belə şeyləri demək. Hər şey ola bilər müharibədə. Mənim şəxsən öz fikrimdir. Mən hesab eləyirəm ki, o işğal olunmuş torpaqların, rayonların əhalisi üçün deyil təkcə bir söz. O işğal olunan rayonlarda qəhrəmancasına vuruşan, şəhid olan, qazi olan, bizim bütün Azərbaycanın bütün regionlarından gəlib iştirak ediblər. Əlinə silah götürüb. Vuruşan hər bir kəs qəhrəmandır. Hər kəs amma bacardığı qədər eləyir. Gücü buna çatır, bunu eləyir. Ola bilər, mən də bilirəm ki, kiminsə məsuliyyətsizliyi var, səhvi olub filan epizodda. Rəhbərləri mən deyərəm. Məsələn, nə tər ki, Tacəddin müəllimdən sonralar görüşür. Mən televizora deyirəm, axı çıxmamışam. Tacəddin müəllimdən təsadüfən bir məclisdə görüşür və sizə dediyim o pretenziyaları onun özünə demişəm. Ki, sən nə tər general idin ki, belə səhvlər elədin Tacəddin müəllim və hələ təzdən durub bələdçiləri günahlandırırsan. O bələdçilərin, səhv eləmirəmsə, 5-mi, 7-mi bələdçi olub, o bələdçilərin 4-mü, 5-mi şəhid olub, Könül xanım. Logika yoxdur, anlaşılmazlıqdır. Nətər bələdçi öz yerin nişan verir ki, deməli, məni öldürün. Bunu nətər başa düşmək olur? Nətər satqınlıq eləyə bilər o bələdçi? Mən generalsan, əməliyyat hazırlaşırsan, əməliyyat elə qurmalısan ki, bir həftədən, 10 günlə qabaqdan hazırlıqlar olmalıdır. Kəşfiyyat nəticələrin bilməlisən hamısın. Nə isə bu barədə çox uzun danışmaya harada qalmışdıq Könül xanım, nəsə demək istəyirdim. Bir dəqiqə üzr istəyirəm, mən Azay Kərimovun danışdıqlarına bir aydınlıq gətirim. İndi mən çox güman eləyirəm ki, düzdür Azay bəylə danışmamışam o vaxtda. Amma o danışanda sadəcə olaraq orada söz yanlışlığına yol verir. O əslində məhkəmədə deyəndə də topçulardan danışmayıb. O, niyə görəsə mənə müsahibədə o topçuların adını çəkir. Yəni, mən elə gəlir ki, sadəcə olaraq burada bir anlaşılmaması. Ola bilər, yenə də deyirəm. Mənim ona hörmətim olub, döyüşən bir-iki dəfə də müharibə ərəfəsində, yəni hələ Şuşaya hücum olmamışdan qabaq, Malbəyli işğal olunandan sonra söhbətimiz olub, görüşümüz olub, hörmətim var, döyüşən bir oğlandı, onda mənə hörmət olub. Bu haqda deməyi biraz mənə çox təsirləndirdi. Olmayaydı gərək. Aynen. Söz ağızdan çıxdı sənin də. Bayaq siz də qeyd elədiniz ki, qüvvələr arasında əlaqələr yaxşı qurulmayıb. Bizim hər hansı bir döyüşü, hər hansı bir hücumu uduzmağımızda da səbəb bundan ibarətdir ki, əlaqə yaxşı qurulmayıb. Və yaxud da ki, komandanlığın səhvidir.
Azay Kerimov deyir ki, mən bu kəşfiyyat məlumatlarını əldə eləmişdim. O deyir ki, mənim erməni tərəfdə də adamlarım var idi, öz kənd adamları da vardı ki, mənə harada nəyi görürdülər, təcili gəlib məlumatı çatdırırdılar. Yəni, bu fakt deyil ki, o 20-sində məlumatı bilibsə, siz bunu bilməyibsinizsə, bunu bilərəkdən gizlədib və yaxud da ki, heç vaxtı bilməyib. Yox, mən əlbəttə ki, demirəm onu, amma deyil, Elbrus Orucov bir həftə qalmış gəlib Şuşaya. Və Elbrus Orucovda bu haqda məlumat olub, Azayın dediyinə görə. Elçinin Məmmədovun məlumat olub, bir də Rövşən Əkbərovun məlumat olub. Çünki deyirlər ki, güya Müdafiə Nazirliyinə getmişik və Rəhim Qaziyevə bu haqda məlumatı vermişik və onlar bizə icazə verməyiblər. Belə bir söz işlənir. Yəni, mən bu haqda danışmağı hesab eləyirəm, sadəcə siz deyirsiniz deyin deyirəm. Mənə aid olan haqqında mən danışmağı xoşlayıram. Amma belə bir müşahidəçi kimi, məsələn, bunu eşidən bir adam kimi fikirləşirəm ki, ola bilsin, olur, demirəm mən. Ola bilər. Yaxşı, olub, Rəhim Qaziyev deyir ki, icazə verməyib. Yaxşı, icazə vermədi, gəldiniz Şuşaya, Elbrus Orucov gəldi, briqada komandiri təyin olunub bir həftəyə. Elbrus Orucovla müzakirələr eləyib, bunu Şuşada, Allah rəhmət eləsin, şəhid Ramiz Qəmbərovun dəstəsi var idi, Fəxrəddin müəllimin dəstəsi var idi, Şuşanın öz könüllüləri var idi bütün Şuşa ətrafında, artilleriya raketli divizyon var idi, heç olmasa bunlara xəbər verilir. Məsələn, mənim yanımda bir dənə minamiyotu olsaydı, ya biz o qədər itki verməzdik, həm bizim ərazidə dəf olunardı hücum, hesab edirəm ki. Deyərdilər, bir dənə minamiyot verərdilər ki, baxın, mən də həmin gün bizim dəstənin 10 nəfərinə istirahat verməzdim, 20-si də gələrdi. Biz 2 vızvod olub, birinin komandiri olub təyyar, birinin komandiri olub Ələmşah. Həmin gün Ələmşahın dəstəsi növbədə idi və mən son 2 ay evdə yatmamışam. Bunu da qoymam. Mikail Gözalov rəhmətə gedəndən bir müddət sonra mənim, siz də məni bağışlayın, qaynatam rəhmətə getdi. Uşaqlar getdi istər istəməz ora, ya mən tək qaldım. Və hesab edirəm ki, elə bu ən düzgün qərar da budur. Döyüşən qüvvənin ailəsi uşağı oradan çıxarılmalıdır. Nəyə görə? Bəzi insanlar qadın uşaq niyə çıxmalıdır? Çıxmalıdır, çünki ona görə çıxmalıdır ki, döyüşən adamın fikri evində qalmasın. Elədir. Yəni, son 2 ay mən Kalxostroda yatmışam. Retki olub ki, bir gün gedib evdə ya qalaram, ya qalmaram. Bir az bilmirəm, Könül xanım, ardıcıllığa rəayət eləmirəm mi, deyə bilmərəm, bir sözü qoyub, o bir sözü özü danışıram. Siz hər halda nizamlayın, xahiş eləm, harbasa ardıcıllıq. Sadəcə olaraq indi biz, yəni sizin danışmaq qərarınızın səbəbini haqda danışdıq. Aydındır. Yəni bir kəlmə demək istəyirəm burada ki, yenə də bu komandanlığın günahıdır. Bir kəşfiyyatçı hər batalyona, könüllü batalyona və yaxud da ki, hər bir hərbi hissiyə gedib öz bildiyi məlumatları verməyə borçlu deyil. Bunu komandana verməli idi və komandan bir plan hazırlamalı idi, sizləri də məlumatlandırmalı idi. Amma bu olmayıb. Mən çox istərdim ki, Elbrus Orucov da bir gün danışsın. Hər halda ona tutarlı sual verib və cavabın nə dərəcədə səlist olmasını məndən başqa heç kəs yaxşı bilə bilməz. Çünki Şuşa məsələsini dərindən araşdırmışam. Siz əlbəttə ki, bir araşdırmaçı kimi daha çox məlumatlısınız. Elbrus Orucovla mənim 2 görüşüm olub və bir də elə bu müsahibiyə görə görüşmüşük. Müharibədən sonra, 28-i getəndən sonra o günü görüşmüşük. Döyüşən uşaqlarla bir yerdə yığışmışdıq. Elə Vahid müəllimdə yığışmışdıq. Gəlmişdi, Məhərrəm gəlmişdi, Möhtəşəm gəlmişdi, Pəhlivan Allah verdi var bizdə, o gəlmişdi. Mənim dəstəmin 2 üzvü gəlmişdi, Ələmşahın Əli,
Sonra kim idi uşaqlardan? Umut var oradaydı. O onda Agil oradaydı bizim görüşümüzde. Ebru Soruzov da gelmişti. Ebru Soruzov'la ben iki defa görüşmüşüm Şuşada. Görmüşüm Ebru Soruzov'u. Deyim birinci ne vaxt? Bir gün səhv eləyə bilərəm. Könül xanım, ayın 4-üydü ya 3-üydü. Bizim mühafizə edirlər əlbəttə, amma istər istəməz özüm də, bizim uşaqlar da müşahidə edir. Həmin Mamet bizim yanımızda qax polisi olub və onların qəhrəmanlığı, şücaəti haqqında ətraflı danışarıq Şuşa Şuşa hücum ərəfəsində. Gecə saat 2-3 olardı, məndə bir binokul var idi. Gecə görünüşlü binokuluydu da, gecə National Viden idi. Uşaqlardan hansısa, benim dəstəm uşaqlarından hansısa dedi ki, komandir, Yaman Kosar istiqamətinə səs eşidirik, işıqların atsa görürük, Yaman qüvvə gedir. Doğrudan da National Videoya baxdım ki, yox yox bir 20-30 güclü maşınlar, texnika, güclü qüvvə gedir Kosar istiqamətinə. Yenə də deyirəm, heç vaxt mən üzdə olmağa xoşlamamışam, heç vaxt iclaslarda iştirak eləməmişəm. O vaxtı adil bilmirəm, hardaydısə iclasa mən gedəsi oldum. Elburu Soruzovun qərargahında bu iclasa getmişəm, müşavirə, hərbçilərin müşavirə, orada Şuşanın rəhbərlərindən də var idi. Əli ilə getdik, Rəsulov Əli ilə mən apardı. Getdik, danışdılar ora-bura. Onu da deyim ki, Elbur Soruzov bir həftə olub Şuşada. Yo, əvvəl də olub da. Birinci əvvəl olub, sonra ikinci dəfə briqada komandiri kimi göndərir. Əvvəl havaq olub, o haqda mənim məlumatım yoxdur, Könül xanım. O 30-unda deyirsiniz ki, gəlib bir həftə. Ondan qabaq Elbur Soruzov orada olub. Mən bilirəm dəqiq ki, Elbur Soruzov orada olub. Sonra 30-unda artıq gedib Müdafiə Nazirliyindən, daha doğrusu 30-u yox, 27-si, 28-i bu ərəfələrdə o Müdafiə Nazirliyindən əmirlə göndərilib ki, briqada komandiri kimi. Briqada da tək Şuşaya aid olmayıb. Briqadaya, deməli, briqada Laçın, Şuşa, bütün bu əraziləri bir yerə toplayıb, bütün komandanlığı əlinə götürməliydi. O cür gəlib. Yəni bu ikinci gəlir. Könül xanım, onun əvvəl olma haqqında doğrudan məlumatım yoxdur. Amma briqada komandiri kimi bir həftə, 8 gün olub Şuşada. Öz fikrimi bildirim. Bir həftəyə Şuşanın müdafiəsini tam təşkil eləmək mümkün deyil. Orası elədir. Mənim Rəhim Qaziyevlə də, hələ Rəhim Qaziyev Şuşada olduğu müddətdə komendant gəlməyib. Rəhim Qaziyevlə iki dəfə telefon danışığım olub. Mən hesab edirdim ki, Şuşa dağlıq yeri olmağına baxmayaraq, müdafiə üçün çox əlverişli mövqe olmağına baxmayaraq, səngərlər qazılmalıdır. Məsələn, ətrafda, hər yerdə, döyüşçülərin etibarlı yerlərdə olması üçün. Rəhim Qaziyev eşitdim, komendant gəlib, zəhv vurdum Rəhimə. Dedim ki, Rəhim bəy, o vaxtı bəy deyirdilər, də çox adamlar. Dedim ki, siz Şuşaya nə üçün gəlmişsiniz? Dedi ki, Şuşa müdafiəsini təşkil edin. Dedim ki, Şuşa müdafiəsini təşkil edin, gəlmişsinizsə, niyə Şuşanın müdafiəsində olan insanlarla oturub bir iclas mı deyim, məsləhətləş mi deyim, eləmirsiniz? Qayıtdı ki, o ləhcə ilə başa dönüm, gələcəm fəzalı narahat olma. 3-4 gün keçdi, bir də əlaqə saxladıq, dedi, yəni dedi, gələcəm, oradan da getdi Bakıya və müdafiə naziri. Rəhim Qaziyevləndə iki dəfə telefon söhbətimiz oldu bizim. O Şuşa haqqında, Şuşaya hücum haqqında danışmaqdan əvvəl bayaq dediniz sizin işiniz nədən ibarət olub, vəzifəniz nədən ibarət olub. Bu haqda kosalarla bizim birgə şəkildə döyüş əməliyyatları oldu iki ədəd. Deyim iki nəfər, iki dəfə oldu. Səfər əməlisən martın 29-u və aprelin 29-u. O əməliyyat haqqında biraz danışmaq istəyərdim. Kərcahanı almışdı ermənilər və Kərcahandan
Sonra öz neçə Çosalar istiqamətində və Qaybalı istiqamətində neçə də post qoymuşdular. Bir gün Ziyəddin gəldi. Ziyəddinin də qardaşı Çosalarda rota komandiri olub. Mehman Quliyev. Və Çosalarda daha iki dəstə olur. Bir Əşrəf Fazilinin dəstəsi olur. Gəncə Goranboy batalyonu. Bir də Ağdaşlı hardasa qeyd eləmişdim onun adını yadımdan çıxıb. Gündüz Noruzlu Ağdaş batalyonu. Üç dəstə olubdu. Ziyəddin gəldi ki, Fəzal, Mehman belə bir əməliyyat keçirmək istəyir. Bizim köməyimiz lazımdır. Dedim, problem yoxdur. Nə deyirsin? Mehman nə deyirsə hazırıq biz. Dedi, əməliyyat başlayanda xəbər eləyəcəm sağ. Dedim ki, Ziyəddin, amma sən özün də burada ol ki, çünki mən Çosalarlı döyüləm və Şuşada doğulmamışam. Şuşanı tanıyıramsa da az çox ətraf yerlərin, amma Çosalar haqqında elə məlumatım yoxdur. Mən bilmirəm ki, məsələn, Mehman Qaraqaya deyəcək, Ağdaş deyəcək. Nə bilim, mən bunları bilmirəm, amma gərək mənə göstərən olsun ki, bu yerdir. Nəysə, əməliyyata başladıq səhər tezdəndən. Rasiya Mehmandadır, bir rasiya da Ziyəddindədir. Biz də hazır vəziyyətdə. Deməli, bizə oradan Ziyəddinə komanda verir ki, filan Toskuya 2 mərmi atırıq. Filan Toskuya 5 mərmi atırıq. Hücum əməliyyatı başlayır. Siz təsəvvür eləməzsiniz, 8-10 saat əməliyyat oldu, təkcə bir yerdə 72 meyit sahib var. Təkcə bir yerdə, 8 post alınıb. Təkcə bir yerdə 72 meyit sahib var uşaqlar. 7 post aldılar bir gündə. O gün Əşrəf Fazilinin dəstəsi iştirak eləyib, amma Əşrəf Fazili özü yaralanmışdı. Deməli, Əşrəfin dəstəsi, Noruzlunun dəstəsi, Ağdaş batalyonu, bir də Kösalar. Kösalarda da 30-40 hərbiçidir, polisdir, qalanı yerli sakinlərdir. Elə çox ideal bir əməliyyat keçirdik. İkinci bir, o vaxtı o birisilərin adlarını deyə bilmərəm, amma Tabil çox vuruşqan, qeyrətli bir oğlandı. Tabil şəhid oldu və onunla birlikdə 2-3 nəfər. İkinci əməliyyat oldu aprelin 29-unda. Aprelin 29-da o da elə başladı ki, görünür artıq ermənilər planlaşdırır bu hücumu. Kərcahanla Qaybalının arasında Fəxrəddin Səfərovun dəstəsi olur. Postları olur. O posta hücuma keçiblər. O posta hücuma keçəndə mövqəni biraz geri çəkib Fəxrəddin və Kösalar hücuma, əks hücuma keçir. Həmin gündə yenə bizim iştirakımızla yenə də Ziyəddin mənim yanımdadır. Və təsəvvür eləyin ki, İndi mən dedim axı, məndə nişangah yoxdur. Təsadüf nəticəsində mərminin biri düz erməninin səngərinin içinə düşür. Yəni, bir güllə atmadan o postu Mehmangil götürmüşdür və o səngərdən trafiyi göndərmişdi mənə də. Başlayın. O döyüşdə itki verilmədi. Kösalar uşaqları itki verməyib. Onda da haradasa 50-yə qədər ermənini öldürüblər. Amma həmin döyüşün axırında Ramiz Qəmbərov, Allah rəhmət eləsin, məsələ qaldırıb ki, elə rast ki başlamışıq, Kərcahanı götürək. Ramiz Qəmbərov, onda da yenə də üç yerə bölünüblər, Ramiz Qəmbərovun dəstəsi bir istiqamətdə, Mehmanın dəstəsi bir istiqamətdə, Fəxrəddin dəstəsi bir istiqamətdə, hücum Ramiz Qəmbərovun və 3-4 nəfərin şəhid olmasına əlaqədar əməliyyat dayandırıldı. Yəni, demək istəyirəm ki, o Kösalar uşaqları ilə bizim Sammesni əməliyyatlarımız əsl müharibə nizamnaməsinə uyğun əməliyyatlar idi. Və Kösalar haqqında indi ayın 8-9-unda bir də ətraflı danışarıq. Sonra nə yadımdan çıxmamış deyim. O dedim, axı, mən son 2 ay Kalkostroyda qalırdım, retqi olub ki, evdə yatam. Bir gün nətər olursa, evdə qalmışam həmin gün. Səhər saat 7-8 tankın mərmisi, o hər bir
Arudiyanın istəyir qrad olsun, istəyir tank olsun, istəyir top olsun, səsindən fərqlənir. Döyüşən uşaqlar bunu bilirlər. Bizim həyətimizə tank mərmisi düşdü və şüşələr hamısı cilik-cilik oldu. Tez durdum. İstədim maşın çağıram, güclü atəş gedir Şuşuya. İstədim uşaqlardan maşın çağıram, postdan, dedim hər şey ola bilər, dedim bir tərk edərəm. Gəldim açığı bir iki taksiyə, dedim ki, məni kolxozlara aparsan, uşaqların hamısı tanıyır, uşaq balaca bir yerdir. Açığı taksi şoförləri ikisi atqaz elədi. Bu Mamet bizim qonşu, Komsomolun şoförü var idi, Mamet, əslən Laçınlıdır. Dedim ki, Mamet, məni apararsan posta, dedi, niyə aparmıram, səndən ölümə də gedərəm. Getdi, nəyəsə getdik, çata-çatda. Dedim, sən ta çox getmə, bir 50-100 metri qalmış, dedim, piyada getdim, kolxozlara, gördüm, bizimkilər atəş açmış. Onu da deyim ki, Könül xanım, bizə çox deyiblər, çox hallarda olub ki, bax, atəşkəsdir, atəş açmayın, atəşkəsdir, atəş açmayın. Komanda verilir. O vaxtda həmin gün vızlodun komandiri təyyar idi. Nəsə, gəldim ki, təyyar uşaqları səngər kimi yer var idi, orada gözləyir, dedim, təyyar, dedi komandir, göstəriş olmuyor, şu atəş açmıyor, dedim, mən Şuşa dağılır, nə atəş açmıyor, komanda verən də belə olsun, atmayan da belə olsun, nəsə, Akif qaçdı üstümə ki, komandir, görürəm hardan atırlar. Nəsə, gəldim, göstərdi barmağı ilə, 366-cı polkun düz böyründən tank atəş açır Şuşada. Həmin gün yadımdan çıxmayıbsa, Cümşüd kişi evində snaryat düşür palqonuna, orada rəhmətə getmişdi, düz palqona düşmüşdü. O da Ağdamda mənim bir uşaqlıq dostum var, Mehman, onun xalası əridir Cümşüd. Sonradan bildim və bir uşaq dəyəsən ölmüşdü həmin gün Şuşada bu atəş nəticəsində. Nəysə, tez bir təhər də biz lüləyə baxıb təxminən neçə kilometrdir ki, vərdiş halını almışdı. Stvolu neçə dərəcə qaldırmaq, lüləni neçə dərəcə qaldırmaq lazımdır ki, bura düşsün. Birinci mərmini atdım. 40-50 metr məsafəsinə düşdü. İkinci mərmini atdım, düz yaxınına düşdü. Dəymədi hamı. Tank çəkildi geri. Şuşuya ta atmır, artıq bizə atır. Atdığı yeri görmürəm mən. Hardan atır, görülmür. Könül xanım, indi müharibədir. İnsan beyni birdən nətər könülsə, heç təsəvvür eləmir bu neyindir. Başa düşürsünüz. Tankı görmürəm mən. Söndərdim, tam məcbur. 366-cı polka. 12 dənə mərmi atdım. 366-cı polka, bax, sireyna. Atıram 50 metr, 50 metr. 7-ci, 8-ci mərmidə gördüm ki, tankın atəşi dayandı. İkisini üçün də atdım, saxladım, da atmadım. Ki, nə komanda bazlığıdır? Erməni mənim millətimi qıracaq, mənə komanda veriləcək ki, sən atma. Bu nə dərəcədə düzgündür? Olmaz axı belə şey. Bu epizoda görə 2-3 gün keçdi, bağışlayın sözünüz yadınızdan. 2 günmüş mümkün keçmişdi. Ayrı-ayrılıqda Mənsur həkimlə icra başçısı zəhv vurdu mənə. Vahid Bayramov da zəhv vurdu. Süfəzar, Asobat deyildən, Gəncədən adam gəlir. Topçulara ax. Məsləhətdə iş gəlmə. Deyək ki, yoxdur burada. Yoxdurlar burada. Dedim, yox. Dedi, gələsənsə, onda ehtiyatlı ol. Hər şey ola bilər. O ehtiyatlı ol söhbətində Vahid müəllim maddəydi. Ki, işini ehtiyatlı tut. Nəysə, fikirləşdim, neyiniyim. Hər dəstəyimin uşaqlarından dedim, silahlı gəlin məndən gedəsiniz. Amma içəri girməyəsiniz. Siz çöldə durasınız, görükən yerdə durasınız özdə. Girdim içəri, Mənsur həkim idi, icra başçısı, Vahid müəllim idi. 3-4 nəfər var idi uşaqla bizimkilərdən. 2 nəfər də rus oturur. Gəncə alay deyirdilər, neçənci poxdu bilmirəm o. Asobat deyir gəlib bir dənə ofiserlə, bir patpolkovnik idi, bir kapitan idi. Yəni ruslardan gedir söhbət. Ruslardan. Gəliblər Şuşuya, axşam axı televiziyada, Vremiyada deyiblər ki,
366-cı polka ateş açılıb Şuşa tərəfdən, ölən var, yaralanan var hərbi qulluqçularda. Nəysə, sənsən, rus dilində əlbəttə gedir söhbət, sənsən topçuların komandir, dedim mənə, sana kim ixtiyar verir Şuşaya? Şuşadan 366-cı polka ateş açmışsan, ölən var, yaralanan var. Dedim ki, bəs sizə kim ixtiyar verib ki, tankı verəsiniz Erməniyə və yaxud da özünüz Şuşaya ateş açıb inşakinləri öldürəsiniz. Bizim tank olmuyor. Dedim, sizin tank Erməninin tankı hardadır ki? Yanvar ayının söhbəti səhv edəmirəmsə. Bu dedi, Erməninin tankı siz verirsiniz. Erməniyə tankı kim verir? Bizdə niyə yoxdur tank? Yox, həbs eləyəcəyik sənə, nə bilim, nə eləyəcəyik? Dedim, bir dəqiqə durayağa, durdayağa, dedim, gətdim. Dedim ki, görürsən o əskərləri, onlar mənim əskərlərim. Məni həbs eləsən, sənin özünü həbs eləyəcəklər o uşaqlar. Və deyirəm, mən heç kimin bana əmir verməyə ki, ateş aşma söhbət olmayacaq. Əgər Şuşaya bir mərmi atılacaqsa, onun 10 qat cavabı veriləcək. Şuşada bir adam öləcəksə, orada onu öləcək. Dinç sakin öləcəksə, dinç sakin öləcək. Hərbçi öləcəksə, hərbçi öləcək. Əlinizdən gələni eləyin. Nə eləyə bilirsiniz? Həbs eləyə bilirsiniz, eləyin. Yox, atmayın, atmayın. Dedim, dedim Şuşaya əgər hansı texnikadan atılsa, bir cavab eləyəcək. Cavab açacaq onları. Elə bir epizod da olmuşdu Könül xanım. Bir epizod danışım. O 2. aprel 29-u Kosalarla Sammesin əməliyyatımızla. Ağdaş uşaqları dedi. Mən yenə də deyirəm. Hansı şəhərdən, rayondan asılı olmayaraq. İstəyir Şuşa olsun, istəyir Laçın olsun, istəyir Ağdam olsun, Füzulis olsun, Tərtərə olsun, Cəbrali, Zəngilan, Qubatlı, harası olmağından asılı olmayaraq. Bakıdan, Şirvandan, Cənub zonasından, Qazax zonasından, Şimal zonasından, hara olmağına nasıl olmayaraq, gəlib o torpaqlarda vuruşan hər bir insan yiğit və qəhrəmandır. Hər bir, bütün şəhidlərin qarşısında, istəyir Qarabağlı olsun, istəyir Azərbaycan başqa regionlar olsun, bu millət baş əyməlidir, eyni zamanda mən baş əyirəm. Kaş ki, biz də şəhid olaydı. Yox, vətən şəhid üçün yaşamaq lazımdır. Mən bunu həmişə deyirəm, ölmək, vətən üçün ölmək asandır, vətən üçün yaşamaq lazımdır. Yox, vətən üçün deməzdim ölmək asandır, vətən üçün ölmək şərəfdir. Elə də asan deyil, Könül xanım, asan deyil, ürək lazımdır ki, vətən üçün ölməyə. Amma başa düşdüm sizi, amma vətən üçün bəli, yaşamaq lazımdır, amma nə qədər, 30 ildir. 30 ildir torpaq işğal altındadır və hələ ki, heç bir nəticə yoxdur. İnşallah. Torpaqları işğaldan azad eləmək lazımdır. Çünki bizim övladlarımız, bizim nəvələrimiz bizi həmişə lənətlə yada salacaqlar. Nə tər ki, Təbrizi, Dərbəndi, Borçalını, Zəngəzuru, Vedini, Göyçəni itirmişik. Bundan da əvvəl axır belə çıxır ki, razılaşmalıyıq da. Nə qədər dözəcək bu millət? Nə qədər bu itkiyə dözəcəyi? 2 milyon 200 min kvadrat kilometr ərazisi olan bir dövlət 90 neçə qalmışdı, 10-20% işğal altında. Buna dözmək çox çətindir. Və buna dözərək yaşamaq çox çətindir, Könül xanım. Mən bayaq siz danışdığınıza dair bir dəqiqləşdirici sual vermək istəyirdim ki, siz dediniz ki, sizə əmir verilmişdi ki, ateş kəsdi, ateş açmaq olmaz. Yəni, birbaşa sizə bunu kim deyib? Şəxsən sizə. Sizə 5-6 dəfə olub. Yəni, düzdür. Məsələn, iki tərəfli danışıqlar ola bilirdi. Olurdu yəqin ki, erməni ilə Bakı danışırmış, çox güman. Ateşkəs elədi, 3 gün, 5 gün, 1 həftə, nəsə. Siz ateş açmışsınız, biz ateş açmırıq. Əlbəttə ki, bu rəhbər orqanlardan Bakıdan istəyir Şuşası olsun, istəyir Ağdam olsun, Laçın olsun və yaxud başqa territoriyalar olsun. Onların rəhbərlərinə göstəriş verilirdi ki, ateşkəsdə ateş açmır. Deməli, bu mənə deyilir. Əlbəttə ki, əgər ateş açılmırsa, ateş açmıram mən. Amma ateş açılırsa, buna istəyir kim əmir verir, versin, mən baxmazdım elə şeylərə. Aydın.
olsaydın. Bir de onu deyim ki, Könül xanım, yadımdan çıxmamış bayağı neyi demək istəyirdim. Kosaların ikinci əməliyyatında Ağdaşdan bir uşaq olur. Bir, Erşən, ləqəbi kamikadze. Bunu Kosalar uşaqları bilir, cavan uşaq olur. Deməli, bunlar Erməniyə yaxın, ən yaxın bir postu olur. Onun Fənər postu səhv eləmirəmsə. Kosalarla Fənərin arasında yox-yox bir 7-8 kilometr məsafə olmalıdır məncə. Çünki Stepanakertin lap başının üstüdür, Xan kəndinin başının üstüdür. Mehman Quliyev deyir ki, Fəzail, inanırsan Kosalardan mən ora çatana kimi. Bir saat yarım, iki saat. O Erşən adında uşaq nə tər erməni hücuma keçibsə, bir 40-50 nəfər imenli o posta. Böyründəki iki nəfər indi yaralanıb mı, gedib mi, yaxsa biraz qorxub mı, gedib mi bilmirəm. Üç dənə avtomat olub Erşənin yanında. Bir saat yarım, 5-6 güllə yara salıb. Bir saat yarım o postu tərk eləmir. Mehman gir gələndə bütün bədən alqanın içində olub o uşağın. Kamikadze ləqəbli Erşənin. Bunu necə danışmamaq olar? Bunun qəhrəmanlığı necə deməmək olar ki? Küşalı olmayasan, Qarabağlı olmayasan və vətənə belə bağlı olasan, vətənə istəhli olasan və belə iqid olasan. Təkcə Ağdaş yox, yenə də deyirəm, bütün Azərbaycandan Qarabağda gəlib vuruşan və şəhid olan hər bir insanın qarşısında baş əyirəm. Hər bir vuruşan oğlanın, qazi olan, veteranın qarşısında baş əyirəm və təşəkkür edirəm. Azərbaycanın belə igid övladları olur. Kimsə deyir, deyirlər, ay qaçdınız, ay vuruşmadınız. Nətər vuruşmuyuq ki, Şuşa 195 şəhid verir. Balaca bir Şuşa. Qaçqınlar gəlməmişdən qabaq, Şuşanın 12 min əhalisi olur. Sonra Ermənistandan gələn qaçqınlar yerləşir 2000, 3000 və yaxud işğal olunan kətlərdən Malbəlisi olsun, Kərcahanı olsun. O kətlərdən gəlib Şuşada yerləşənlərin hesabını artmışdı. Şuşada bir gün, iki gün vuruşma olub, o xırda-xırda vuruşmalar hesablamasaq 195 şəhid verib. Təkcə Şuşa, balaca bir yer. Bilmirəm nə dərəcədə düzgün olar. Mən də o günü döyüşən qardaşlarımın biri göndərmişdi. Onu deyim əgər olarsa. Buyurun. Yəni, bəlkə də bu mövzuya dəxli yoxdur, amma deyim. Ağdamın 158 min, yəni mən Şuşa ilə Ağdama bələdəm deyən bu iki rayondan əsas danışıram. Ağdamın 92-ci ildə 158 min. Qrubu götürsə 160 min əhalisi olub Könül xanım. 160 min əhalisi olan bir yer 6500 şəhid verir. 6000-i müharibə dövründə, 500-ü də sonra deyəsən. 94-də kimi və 94-dən sonra. 160 min əhalinin döyüş qabiliyyəti nə qədər insan ola bilər ki? Bunun 80 mini yarısı qadınlar, 80 min də yarısı uşaqlar, qocalar. Bir 40 min, 45 min döyüş qabiliyyəti insan olar da 160 minin. 45 min döyüş qabiliyyəti olan insanın 6500 şəhidi. Vuruşan insanın 15% şəhid olur. 33 min adamın veteranı var. 33 min döyüşdə iştirak eləmiş insan var. Hələ veteranlıq almayan o qədər insan var ki. 33 min axı çox böyük rəqəmdir. Siz bunu dəqiq bilirsiniz. 33 min vuruşan adam olur Ağdamda. 33 min. Yəni onda bizim Ağdamlı. Ordumuz nə boyda olub ki, onun ancaq Ağdamdan 33 min Könül xanım, 200 kəndi olub. Ağdamın məsələn bir kəndi var, Mərzili Şuşa qədər əhalisi olur. 15 min əhalisi olur Mərzilinin. 200 kəndi olur. Və o 200 kəndinin 100-ü döyüş bölgəsi ətrafındadır. Təkcə kənddə, hər kənddə 100 nəfər olsa, elə 10 min adam edir kənddəri. Mən ona... Ağdamda 5... Mübahisə mövzusu deyil, ola da bilər. Yəni, Ağdamda yəni, o... Təsəvvür edin ki, hər kənddən 50 nəfər döyüşə, bu nə boyda qüvvədir. O kəndi heç bir erməni girə bilməz.
Ermeni en azından əhali sayına görə bizdən görün neçə dəfə azdı. Yəni ümumi. Bəli. Yəni mən sizdə olan məlumatların səlisliyinə yəni ki biraz şübhəliyəm. Var ki Könül xanım hansı sakətdə 100 nəfər iştirak edə bilər döyüşdə? Mən elə düşünürəm ki əgər bir kənddən 100 nəfər əlinə silah alıb döyüşsəydi, o kənd erməni ala bilməzdi. O kəndi Rus da o kəndi alıb verməni. Məsələn Şelli köçələr haqqında danışacağam. Şellini erməni ala bilməyib ki. İndi bir dənə Şellidən gedirsə söhbət o başqa məsələ. Mənim bələd olduğum yerlər onlardır Könül xanım. Hə, aydındır. Bu müharibədir. Laçını var, Qubadçısı var, Zəngilanı var, Cəbrayılı var, burada döyüşən qüvvələr var. İndi deyirlər, çox adam deyirlər. Məsələn, Şuşa gedəndən sonra Laçında kim olursan ol, Laçını bir gün, iki gün artıq saxlaya bilməzsən. Çünki dörd tərəfdən hücuma keçiləcək sizə. Laçının mövqeyindən Şuşanın mövqesi bir döv. Şuşa razıya, Şuşada vahid komandanlıq olsa, Şuşada döyüşən qüvvələr, mən bilən Şuşada döyüşən qüvvələrdən, əlavə gələn qüvvələrdən birlikdə mindən yuxarı döyüşən adam olur. Şuşaya hücum olunan vaxt. Amma Şuşanı 200 nəfərdən qorumaq mümkündür. Və heç bir texnika lazım deyil. 20-30 dənə minamiyot olsun, qumbara atan. 20-30 dənə minamiyot, 20-30 dənə də qranatamiyot. 200 nəfərdə döyüşən oğlan və bir komandirə tabi olsa 5 milyon minlik qoşunun qarşısını almaq olar. Mümkün deyil Şuşanı. Şuşanı biz gələcəkdə almaq üçün əgər inşallah hücum eləyəsi olsaq, bəlkə də 5 milyon itki verək. Biz Şuşanı hər halda insan qüvvəsi ilə gedib hücum eləyib almağa yəqin o yola getməliyik. Biz Şuşanı yəqin ki avia qüvvələrin köməyi ilə alarıq. Yəni mən elə düşünürəm. İnşallah da mən hesab eləyirəm ki Şuşanı almaq üçün vacib deyil ki mən Şuşaya hücuma getəcəm. Şuşanı almaq üçün elə Ağdamı, Füzulini, Cəbrayılı və yaxud Kəlbəcəri 3-4 rayonu almaq kifayət eləyər ki, onda ermənilər bizim dediyimizdən oturub duracaq. İndi gör bunlar nə qədər artırıb ki, deyirlər hələ bizi dövlət kimi tanıyın, ondan sonra baxarıq ətraf rayonları azad eləyərik ya eləmərik. Görün nə qədər bunlar artırıb. Bunların arxasında olan güc nə qədərdir. Yəni, əlbəttə ki, erməni tək gücü çatmazdı bizə. Heç cür, mümkün deyil. Ən azından biz Xan kəndində gedib otura bilərik və Xan kəndində gedib oturandan sonra bu müharibə artıq həll olunacaq. Mütləq. Tək ki o gün olsun, o gün İnşallah. Olsun da biz də iştirak eləyək o döyüşlərdə. Heç olmasa bir məsləhət kimi Qarabağ qazilər ordusu var böyük. Biz də gedərik o əskərləri rulandırarıq, gücümüz çatarsa, imkan verərlərsə bizə biz də iştirak edin. Niyə ki, mən demirəm ki, pexota kimi mənim 61 yaşım var, bugün gedib əlim avtomat alıb, mən hansısa mövqədə hücum eləyə bilərəm. Yox, onu mənim fiziki gücüm çatmaz. Amma bir topu idarə eləmək gücüm çatar. Oturaram, zəncirlə də bağlayaram özümü topa ki, vaxt, nə vaxt erməni gəlsə, elə qoy qaç. İnsandır da, bir də xof yarana bilər, qaça bilərəm, elə qoy qalım orada, o vaxt şəhid olmamışam, indi şəhid. Mən qayıdaq geri, siz Şuşa, yəni əvvəldən Şuşada olmuşsunuz da, Rəhim Qaziyevlə də telefon danışıqlarınızı danışdınız. Mənim üçün maraqlıdır, yəni bir neçə mənbədən məlumatlar var o vaxtı Rəhim Qaziyevə olunan hücum haqqında. İndi ki, siz orada olmuşsunuz, canlı şahidsiz, yəni bu fürsət əldən verilməz. Mənim üçün maraqlıdır, o hadisələr olanda siz orada olmuşsunuz, o haqda nə bilirsiniz? Könül xanım, mən bayaqdan danışdığım sözlər ki var, o danışdığım sözlərin şahidi olmasa mən o sözləri demərəm. Öz gözümlə gördüyümü də demərəm, amma şahidim var deyim söhbətləri danışıram. O haqda eşitmişəm, amma bu bilmədiyim şey haqqında mən nə danışa bilərəm. Dedilər ki, görəm Qaziyevə suiqəst olub, bir gəncəli oğlan yaralanıb, onu orada öldürmüşdülər. Onu inandırsınız, eşitdiyimə görə Şuşada
Şuallar bizimkiler onu dəfn elədi Balin xəstəxananın həyətində. Sonra bilmirəm, onu Gəncədən gəldilər, götürdülər. O haqda dəqiq məlumatım olmadığına görə o haqda eşitdiyim budur. Yəni mənim eşitdiyimlə... Rəhim Qaziyevə suiqəst olub. Rəhim Qaziyevə suiqəst olub, o Gəncəli atıb. Nə dərəcədə düzdür, səhvdir bu haqda bir məlumat verən mənim, səhv məlumat verən mənim. Onunla gələn dəstədən olan bir adam niyə ona güllə atmalıydı? Yəni, ən azından bir bu haqda danışıldı da Şuşada. Yəni, bu niyə belə olmalıydı? Və orada, müəmma var. Yenə də deyirəm, müəmmalı şeylər var. Amma dəqiq bilmədiyimə görə bu haqda fikir yürütmək düzgün sayılmaz hesab edirəm. Canur xanım, çünki insan danışanda gərək əmin olduğu, 100% əmin olduğu şey danışsın. Tamam, və o dediyi söz kiminsə şəhiddirsə o ruhunu incidə bilər, şəhid ölsə heysiyyətinə toxuna bilər. Mən bir səhv fikir yürüdüm, kiminsə heysiyyətinə niyə toxunum ki? O, tamam, bilmirəm bu haqda mən. Onu təhlükəsiz orqanları yaxşı bilər, orada olan insanlar yaxşı bilər. İradəsi çatsın, dursun, çıxıb desin ki, yenə də deyirəm, bunların danışmağını da heç o dərəcədə mən hesab eləm ki, yox, haqq bilməlidir əlbəttə. Hər şeyi açıq bilməlidir. Xəyanət mi olub burada? Ümumiyyətcə danışıram ha. Burada səhlənkarlıq mı olub? Burada nə olub, nə olub ki, bu torpaqlar işğal olunmuş? Gələk nəhayət ayın 6-sı, 7-si, 8-i, yəni biraz da əvvəldən başlayaq. Siz orada olmuşsunuz və nələr baş verirdi? Bu haqda bizə danışın. Bayaq dəyəsən, yaşdaşmışıq, deyəsən yaşdaşmışam, uşum gedib. Bayaq da o epizodu danışdım, Elbrusa dedim, o kösaları haqq hesabın ki, mən nə təklif elədim. Deməmişəm, səhv eləmirəm. Dördü, elə ondan başlayaq, müşavirəyə getdim. Hamı danışdı, mən söz aldım, Elbrusa da Rusça danışdım özdə. Rusça dedim ki, bəs kösalar istiqamətinə çox güclü texnika, hərbi qüvvə aparılır. Mənim fikrimcə, açığı mən inanmırdım Şuşaya hücum ola bilər. Yəni Şuşaya hücuma risk eləyə bilər erməni. Buna inanmırdım. Amma yenə də deyirəm, şahidim var, mən oldum. Rəhmətlik Adil, Quradı işlədən Adil indi rəhmətə gedib 2-3 ildir, Sumqayıtda yaşayırdı. Bir də Ziyəddin oturub məsləhətləşirdik, elə söhbət edirdik, danışırdıq Şuşanın müdafiəsindən oradan buradan. Hərə öz fikrini dedi, dedim ki, Ziyəddin, Adil, bilirsiniz nə var? Mən inanmıram Şuşaya erməni risk eləyib hücuma keçək. Amma bu Şuşanın müdafiəsi təşkil olmamağına görə mən deyirəm sizə ki, Şuşa, bax, üçümüzün arasında olub bu söhbət. Şuşaya erməni hücuma keçsə, Şuşanı bir gündə alacaq. Nə danışırsan, dedim, inşallah onu görmək bizə nəsib olmasın. Amma Şuşaya erməni hücuma keçsə, Şuşanı bir gündə alacaq. Görürəm Şuşada müdafiənin olub. Hamısı qeyrətli olanlardır. Orada iştirak edənlər də, şəhid olanlar da. Amma başlayaqsan, Fəxrəddinlə mənim əlaqəm yox. Bir əməliyyat olur, biz birimizdən əlaqəmiz yox. Ramiz Qəmbərov Allah rəhmət eləsin, şəhid Ramiz Qəmbərovun dəstəsi ilə məndən əlaqəmiz yox. Bir əməliyyat gedir, məsələn. Tutaq ki, Kərcahanı almaq istiqamətində və yaxud hansısa bir əməliyyat gedir, samimiyyət normaldır bunların hamısı. Şuşada iştirak eləyən bütün qüvvələrə bir nəfər rəhbərlik eləməkdir. O rəhbərlik yox idi, Könül xanım. Torpaqların hamısı belə işğal olmuş. O rəhbərlik olmadığına görə işğal olmuş. Bir epizodu da deyim, Malbəyli gedəndən sonra bizim, sən Allah özüm üçün demirəm bunu, elə başa düşmüyün, amma mənim dəstəmdə olan zəhmət çəkən uşaqlar olub. Bunlar əhəd olub, təyyar olub. Elburu şəhid olub, şəhid Elburus olub, şəhid Nasir olub, Ridadi olub, Vəliyəddin olub, Dərgah olub, Ələmşah olub, Akif olub, iki əlilər olub, biri şəhid, biri qazi. Yəni, uşumdan çıxan insanlar olubsa, bunlar məni bağışlasın. Amma onların əziyyəti nətər? Kimsə heç eləyə bilər ki. Malbəyli işğal olunandan sonra Malbəyli ilə bizim aramızda priamon məsafə olar 4-5 kilometr, məncə Könül xanım.
Təsəvvür elə malbəyli gedir, malbəyli yanır. Səhərisi gün erməni talan edir, bunu binokuldan baxırıq. Erməni hərbçiləri malbəyini talan edir. Dözmədim, dedim ki, bura bir 5-6 mərmi atıq. Çıxdıq tar sexinə, uşaqlarla 5-6 mərmi atdıq. Bir BMP gəldi. BMP 2, görürük. Binokuldan baxırıq, BMP 2'dir. Bir snaryad atdıq, dəymədi ki, indi snaryad atdıq, BMP'ni yandırdı. İndi inanmazsınız uşaqların sevinci, tar sexindən sevinir uşaqlar, qışqıra-qışqıra tar sexindən də kalkostroğun arasına bir haradasa bir 700-800 metr var, baş aşağıdır. Və o baş aşağı uşaqlar sevinəcək, o vaxtı polisdən də deyəcəm, tabi onu deməmək olmaz. Bizə 500 manat premiya göndərmişdilər. Gətirdilər bunu, 500 manat dedim, bu nə puldu? Dedi ki, Vəsvaat müəllim göndərir. Mindim Urala, Əliyə dedim ki, Əli gedək polis idarəsinə. Əli ilə getdik, bizim bir Uralımız var idi. Bir dənə balacada UAS kimi bir maşınımız vardı, onda dərya sürürdü. Əli ilə getdik polisə, dedim, Vəsvaat müəllim, bu nədir göndərmisən mənə? Bizə yanaşarmı, bu nə söhbətdir? Dedə Fəzal, cibimdən verməmişəm onu, o pul göndərir. Ama o vaxt millət diyanələr edirdi. Dedi, pul göndəriblər ki, döyüşən uşaqları həvəsləndirin. Mən də o 500 manatı göndərdim ki, uşaqlara premiya kimi paylayarsan. O vaxtda da yenə deyirəm, öz gücümüzə biz maliyyələşirdik, öz dəstəmizin üzvləriyle. Hə, keçək o birisi məsələyə. Ayın 7-sində, günorta saat 12 bir radələrində mən artıq yaralandım. Üzr istəyirəm, birinci onu qeyd etməyinizi istəyirəm ki, Şuşada həmin ərəfədə təhcizat necə idi? Yəni silah, sursat mənasında. Hesab edirəm ki, əla. Yaxşı idi. Şuşada tankımız da var idi, BMP-miz də var idi, BTR-miz də var idi. Şuşada az olan şey, ən vacib amma olan şey, granatamyotu də qumbara atanlar və minamyotların azlığı. Dağlıq yerlərində ən əlverişli silahlar onlardır. Tankdan da deyərdim ki, BMP-dən də üstün onların çox olmağı və onları istifadə edə bilən qüvvələrin olmağı daha gözəl olardı. Onlar biraz azlıq təşkil edirdi, amma Şuşanın müdafiə üçün yetərincə qüvvə var idi. Və o kimsə deyir, bilmirəm mən, o haqda elə məlumatım yoxdur, Könül xanım ki, güya kütləvi şəkildə döyüşçüləri buraxıblar. Kütləvi şəkildə, o dərəcədə kütləvi olmazdı mən, mailə gəlir ki, məncə. Çünki inanmıram ki, elə kütləvi şəkildə buraxmara olsun, məqsədli şəkildə onun olmağı mümkündür. Amma sizin... İranda axı o vaxtı Yaqub Məmmədov Ermənistan, Ermənistan bir də İranın prezidenti, üç tərəfli razılaşma olub, atəşkəs olmuşdu. Ola bilsin ki, onun nəticəsində ayın onuna kimi atışma olmayacaq, vuruşma olmayacaq, nə bilim nə, ola bilsin ki, əskərləri biraz dincəlmək üçün, evlərinə yoluxmaq üçün, ola bilsin ki, 30 nəfər mi, 50 nəfər mi, 100 nəfər mi buraxa bilərlər. Bizim dəstədən şəxsən bir nəfər getməyib heç ara. Dördündə o müşavirədə Elbur Soruca fikrimi dedim. Dedim ki, inanmıram, ona görə deyirəm, arada danışanda birdən söhbət çıxır, elə söhbət çıxır ki, o fikri saxlayırsan, başqa yerə getsən, məndə elə şey olur, biraz yaşıma görə üzürlü sayım. Quş azalır istər istəməz yaş getdikcə. Elbur Sorucağa dedim ki, akavduma iş. Mənə soruş ki, nə fikirləşsən? Dedim ki, patpalkonik, mən hesab edirəm ki, inanmıram Şuşaya onlar risk edib hücuma keçə. Mən hesab edirəm ki, onlar çosalara hücum hazırlayır. Və o qüvvələri ona görə ora göndərirlər ki, eyni zamanda çosalara hücum vaxtı Şuşa ilə Kösalar arasındakı yolu nəzarətdə saxlasınlar ki, Şuşadan Kösalara kömək getməsin. Qayıtdı ki, öz zabitlərinə, Fanel Lagişna alabatandı bu şey. Bunun haqqında bir şey hazırlayın, nəsə bir plan hazırlayın ki, neyini yə bilərik ki, belə bir şey olsa Kösalara tər kömək eləyə bilək. Onu gördüm, doğrudan da görünür, əməliyyata bunlar hazırlanıblar. Və çox güclü əməliyyat hazırlanıblar. Hələ məndə olan məlumatlara görə, mən özüm şəxsən oxumamışam, epizodik oxumuşam, amma
Bu mənim döyüş dostlarımdan oxuyanlar olub onun. Erməninin planı Şuşanı mühasirə eləmək üçün təsəvvür eləyin ki, Balakirs böyük kis deyilən bir yer var. Şuşa ilə Laçının arasında. Orada bizim qüvvələrimiz var idi. Orada Nail Kazımovun səhv eləmirəmsə batalyon olub və bir dənə də qrad olub. O qrada da Zakir rəhbəri yerirdi o qrada. Ora güclü qüvvə göndərib erməni, texnikalı, canlı qüvvə. Bu tərəfdən Kosalar istiqamətindən hərrənif Laçın istiqamətində təsəvvür edin ki, bir halqa kimi yaradıblar ki, müasiriyə. Və bəlkə də bunların heç planında Şuşaya hücum yox imiş. Şuşanı müdafiəsi, Şuşanı mühasiriyə alıb tədricən Şuşanı tərk elətdirmək. Çünki Xocalı çox biz ajiyataj yaratmışdı beynəlxalq aləmdə. Ki Xocalıda din sakinləri belə qırıblar və istəməzdilər ki, yəqin Şuşada da belə bir şey olsun. Məqsədləri yəni risk eləmək, eləmiflər, kilsə qədər niyə çıxıblar? Bu da maraqlıdır mənim üçün. Bilsəm, məsələn, bilsəm mənim üçün bir peşəkar olmasam da hər bir kim maraqlı olar ki, Şuşa əməliyyatı nətər olub. Amma Şuşanın ətrafında olan döyüşləri bildiyim qədər danışaram. Ayın 7-si hələ gün orta uşaqlarla oturmuşuq kolxozun qabağında qəfildən güllə səsi eşitdik. Və o güllə gəldi mənim ayağıma dəydi. Bizi Şuşkənd tərəfdən tez-tez snayperlər atırdı. Və o snayperlər atırdı, hər yer açıqlıqdır də. Şuşkəndlə bizim aramızda 1 kilometr yarım maksimum məsafə olardı. Priyamov. Snayperlə hasat vurmaq olurdu. Avtomat da çatırdı hələ. Bizlə Şuşkənd arasını. Güllə dəydi ayağıma, getdim Məhərrəmov, Ramik Məhərrəmov baş həkim özü məni əməliyyat elədi, abrabotik elədi zadı, bağladı elədi, qayıtdım posta. Qanaxmanı kəsdi zadı, qayıtdım posta. Qax polisləri də axşamlar gəlir, 6-da gəlirlər, 7-də elə bil səhər saat 8-9-a kimi bizi mühafizə edən polislər. Bizi mühafizə edən Belasuvardan da olur, Siyəcəndən də olur, Bakıdan da olur. Bilmirəm başqa hansı rayondan ışımdan çıxıbdı. Amma həmin ərəfədə qax polisləri olub 10 nəfər. Bir-bir adını da qeyd edəcəm onların sənə. Çünki onlar qəhrəman idilər. Doğrudan qəhrəman idilər. Axşam qax polisi istirahat eləyir. Topun ətrafında gözləyənlər durur posta. Gec yatdıq özdə, saat 12-1 işləmiş, ateş səsinə ayıldıq. Şuşaya elə bir hücum Artpatkatovka gedir ki, yəni belə bir şey görünməmişdir. Mən 2-3-ə 15 dəqiq işləmiş, səfər əmirəmsə başladı, düz 5 tamama qədər. 2 saat 45 dəqiqə. Haradasa 5-6 qrad. Yox bir 50 top aşağısı. Yox bir 7-8 tank, bir bəlkə də 15 BMP. Şeyin ətrafından tutmuş Xan kəndinin böyründə bizim Kərcan kəndinin yüksəkliyindən tutmuş düz Xan kəndi ətrafından Şuşkəndin üstü Topxana meşəsi üç tərəfdən yağıb. O moment bizim 34 səfər əmrəlisə mərmimiz oldu həmin gün. 12 dənə də yuxarıda tar çeyxində. Ateş başlayan kimi əhəd oldu, dərgah oldu. Səfər əmrəlisə vəliyyətdin idi, yoxsa ələmkah idi. Bu 3 nəfəri göndərdim tar çeyxinə ki, Şuşkənd istiqamətində ateş nöqtələrinə ateş açın. Biz öz istiqamətimizdə. Açığı çox hərəkət eləyəndə də yaramdan qanaxma gedir. Çox da hərəkət eləyə bilmirəm. Rasiyanın birini verdim Əliyə. Allah rəhmət eləsin. Həsənov Əliyə. Birində özüm. Akifi göndərdim və rasiyanın əlaqə saxlayıram. Soruşuram ki, Əli hardan atırlar? Məsələn, deyir ki, filan yerdən. Deyirəm, həmin yerə 2 snaryat.
özüm gedib atanda atıram, atmayanda o ağır kəsici, oca iştirak hərəkət edə bilmir ama əli atır. Falan yerə 2 snaryat, falan yerə 3 snaryat ateş nöqtələrinə. Bir özüm də atmaqla hamısı bir yerdə 34 snaryat mərmini mən 34-də qutardı. Top qaldı mərmisiz. Top qaldı mərmisiz. Saat neçəyə top artıq mərmisiz qalmışdı? 5-ə qalmış, 5-in yarısı olardı. Əli ilə, Həsənov əli ilə, Rəsulov əlini. Bunlar da yeznə qayındılar. Bunları göndərdim ki, şəhərə mərmi gətirsinlər. Tapsınlar, gətirsinlər. Topun mərmisi az idi. Çox da ölüdü bizdə. Çünki köhnə topdu. 40-cı, 50-ci illərin topuydu da, o doldağının toplar. Ama qıradın mərmisi çox idi şahı. Üç səfər əmrəm, 3000-ə qədər qırat mərmimiz var idi. Bunlar getdi, 5 tamamda ateş dayandı. Artpatovka dayandı. Mən ona kimi uca bölmüşəm dəstəni. Uca biləm ki, hiss elədim ki, bu elə belə ateş döyül. Bunun da arxasında hüzün gəlir. Qax polisinin rəhbəri, komandiri Əli idi adı. Onun atası Ağdamda bizdə katib işləyir, Həsən Əliyev. 70-ci illərdə. 60 neçə, hə, 70-ci illərdə bizdə katib olur. 5 il birinci katib işləyir. Əlini göndərdim 7 nəfərlə, öz dəstəsinin 7 nəfəri ilə. Elbrusla Nasiri də qoşdum bunlara. Açığı Nasirlə çox yaxın dostuydum. Nasiri nə qədər elədim mənim yanımda olsun. Çünki Allah rəhmət eləsin atasına, anasına da, atasına da. Zərif xala çox bir nurani xanım idi Nasirin anası. Zərif xala bir dəfə onlarda oturmuşdu. Hələ 2-3 ay qovaq. Fəzal, Nasir amanatı, Nasir amanatı. Demişdim ki, Zərif xala, əgər mən ölsəm Nasir də öləcək. Nasir ölsə, mən də öləcəm. Narahat olma. Əgər mən nə qədər sağam, Nasirə bir şey olmaz. Belə demişdim, o nöqtəyi nəzərdən Nasir istəyirəm yanımda qalsın. Bizim 10 nəfəri bölmüşəm o tərəfə, Top Xan kəndi istiqamətində. 10 nəfəri arxa şükəndi, 10 nəfəri o istiqamətdə. Mən oldum, 3 nəfəri göndərmişəm yuxarı topa, 2 nəfər gedib. Mərmi dalınca 3 nəfər topa gedib. Orada da 12 snaryat olur. 12 mərmi olur. 12-sini də atıblar. Orada da mərmi yox. Onların mərmisi daha tez qutardı. Hələ bəlkə 4-5 işləmiş, qutarmışdı. Bizimki haradasa 5-ə qalmış, 5-in yarısında. Çünki təsəvvür eləyin, hər bir mərmini atmaq üçün 3 dəqiqə 2 mərmi atmaq olurdu. Nişangahsız olsa belə bunu hazırlamaq, lüləni qaldırmaq ora-bura, 3 dəqiqə 2 mərmi hesabı ilə götürsək, bu 34 mərmini atardıq bir belə, aradasa 50 dəqiqə, 1 saada məsələ. Aramlı olsa 1 saatdan da biraz yuxarı. 5 işləmiş, bizim mərmi qutarmışdı. Bizim yanımızda mərmi yox idi. Nəysə, böldüm, axsiya-axsiya Könül xanım, indi gedirəm ki, Nasirgilin tərəfin bir, müşahidə edelim, görüm nədir, nə tər vəziyyət. Birdən Akif qışqırdı ki, komandir, adamlar var orada, qara paltarlar, kimdir, görən. Dedim, qışqır gör, kimsiniz, kimsiniz? Bunlar şikvanı ateş bizə, pulemyotlardan. Deməli, bu 2 saat 45 dəqiqə ateş Patqatovkada gedir, ermənilərin Patqatovkası. Bütün istiqamətlərdə piyada qüvvələri yeriyir, bütün istiqamətlərdə. Kərcahandan tutmuş Qurqavoy düz daşaltı istiqaməti qutarana kim. Üç tərəfdən bircə Laçın yolu açıldı. Üç tərəfdən piyada qüvvəsi yeriyir. Texnikası yox, amma piyada qüvvəsi. Qaybalı istiqamətindən görüblər, Fəxrəddin dəstəsinin uşaqları görüb ki, bizə 120 nəfərə qədər pexota çıxır. Zəhvruflar polis idarəsində.
Polis idarəsində Allah rəhmət eləsin Eldəniz müəllim sonra rəhmətə getdi. Vahid müəllimcilin yası düşmüşdü. Qardaşı rəhmətə getmişdi. Eldəniz müəllim həmin gecə oradaydı. Eldəniz müəllim zəhv vurub bizə. Kalxostroya. Bəlkə də adam da göndərib. Çünki bizə gələn 3 maşının 3-ü də vuruldu ondan sonra. Bizə gələn 3 maşının 3-ü də vuruldu. Əlbəttə ki, kazarmanın içində döyülük, bir çöldük. Belə atışma başladı. Mən tez uşaqların birini göndərdim ki, mühasirə deyik. Bu, ermənidə harada mövqeydi? Bunlar qalxıblar, dik dağ yuxarı. Kalxostroydu, Könül xanım. Kalxostroyun sol tərəfi. Şuşa istiqamətinə acca. Bir 150-200 metr məsafədə raypodu. Rayponun solunda isə bir yüksəklik var, biraz hündür. Orada da Qəzənfər var, boynusu var idi, ət kəsimi məntəqəsi. Erməni üzə keçib bizim arxamıza. Və bizə Şuşadan gələn yol nəzarətdədir. Şuşkətdən də snayperlər atır. 5-də atışma başladı. 3 nəfər qax polisi qalıb mənim yanımda. Bir dənə 14 yaşı ancaq olardı. Noruz adında uşaq. Kalxostroyun mühafizətçisinin oğluydu, nəvəsiydi nəysə. Hərdən bir babasının yerində o gəlib dururdu. Noruz. Bir də Nizami mənim yanımda. Açma başlayıb. Açma başlayanda elə mövqe tutmuşam ki, məni qarşıdan vurmaq çox çətindir. Allah rəhmət eləsin, Nizami Bəhmənova demişdim ki, Bəhmənov, ma bloklar lazımdır, beton bloklar. Qaqa neynirsən, o da müraciət forması idi, hamıya qaqa deyil. Qaqa neynirsən, dedim ki, həm Şuşkənddən bizi snayper vurmamaq üçün o binanın başını kəsəcəyik, həm də snaryat dəyməsin Şuşkənd istiqamətdə. Eyni zamanda da Xankəndi istiqamətdə atılan mərmilər biniyə dəyməsin deyə iki tərəfdən bloklarını nəhat eləmişdik. Qalxostroyun binası, beton bloklardan. O blokların arasında yerlər düzəltdirmişdik. Ya daha doğrusu düzəltdirmişdim mən uşaqlarla ki, hər şey ola bilər, hər tərəfli hazır olaq, ateş, əgər belə atışma olarsa. Qumbara olmuyor bizdə, minamiyot da olmuyor. İstəmişdik, bizi təmin eləmədilər daha doğrusu. Polisə demişdim, Vahid müəllim də olmamışdı, Vahid müəllim də, polisdə minamiyot olmuyor. Nə qranatamiyotumuz var, nə minamiyotumuz var. Ancaq avtomat, topun haratasıdır, laf mərmi olsa belə haratası sanki, nə mənası var çatmağında, qarşı-qarşıya vuruşma getdi. Yarım saat vuruşma getdi təxminən, bilmirəm Könül xanım, indi onlar qayanın üstündədir, başın görürəm, adinoşun atıram. Özdə növbə ilə mən atıram pastayanını, Nizami ilə Noruzu deyirəm ki, növbə ilə atıram və tək-tək atıram. O çiritlə yox. İndi başın qaldırır, atır bizi. Qranatamiyotla atanı var, pulemiyotla atanı var. Mən ona bir güllə atıram. Bilmirəm, dəyir, dəymir, dəyə bilmərəm. Dəyirsə də onu bilə bilmərəm. Çünki qayanın o tərəfinə bu yıxılacaq. Yarım saat keçdi, gördüm, Əligil gəlir. Buralı. Əligil gələndə tez. Elə bil ki, maşın yolu var, pavarotdan dönürsən, döngədən dönürsən. Bizə qədər bir 700-800 metr məsafə var. Gəlir, çıxır, hündürlüyə çıxır, girir rapon bölümdən, girir kalxostroya. Bizim, mənim mağazinimin birində, uşaqların çoxunda var idi lazım olanda, o işıq saçan güllərər olur. Tez mağazini çöndərdim, o işıq saçandan iki dənə attım ki, bunlar bilsin ki, biz atışırıq, ehtiyatda olsunlar. Bunlar fikir vermiyor uşaqlar. Atışmanı bilirlər. Hamma harayla atışmağa fikir vermiyorlar. Maşını sürür Həsənov Əli, Rəsulov da böğründə Əli. O bizi. Rəsulov sağ, Qarabağ qazı. Bizə çatmağa 50 metr qalmış, 100 metr qalmış, Quralı qumbaratanlarla vurdular. Birinci ateşdə maşın başladı yanmağa. Əli yerindəcə keçindi. Rəsulov Əli maşından tullandı, indiyə kimi o səsi qulağımdadır ki, komandir yandım kömək elə. Kömək eləmək mümkün deyil.
40-50 sürətlə gələn maşını bunlar əgər bir snaryada vururlarsa, indi təsəvvür edin, başımı belə kim çıxarsa prama vuracaq. Şükür Allah ki, əli oradan sürünə-sürünə gəlib, çıxıb, yarım mühasirədən çıxıb, kimsə kömək, əskərlərdən kimsə orada kömək edib maşınla, nəyəsə bunu aparmışdılar, balins. Atışma gedir, hələ o yuxarıda Nasirlə əlinin yanında hələ sakitçilikdir. Amma bizlə atışma gedir. Əlin maşını vurulanda o qayadan iki nəfər desantnik mi deyim, nətər, o samuraylar kimi, Könül xanım, belə yumalana-yumalana düşdülər. Bunları indi görünür Rəsulov əlini tutmaq istəyirdilər. O momentdə məndən Noruza, o uşaq alır. Noruza dedim ki, Noruz, sağdakin sən götür, soldakin mən alırım. Yəni bu balaca uşaq elə... Uşaq, 14 yaşında uşaq. 14-15 yaşı olardı maksimum. Noruz birinci ateşdə vurdu, öldürdü həmin erməni. Erməni olub, rus olub bilmirəm. Mən birini vurdum, dəydi, yaralandı, sürünə-sürünə gedəndi, ikincisini vurdum, öldü, qaldı. Yəni gözümlə gördüyüm, mən deyə bilmərəm ki, ay o qayanın üstündə atdığım ölüb, ölmüyüb, yaralanıb, yaralanmayıb. Avtomatla, ateş nəticəsində gözümlə gördüyüm bir erməni odur, nardı ki, bunu öldürdüm mən. Birində Noruz öldü. Amma tubundu topla çox itki vermişik biz. Bəlkə də bizi, indi məndə şübhə yaranır ki, Könül xanım, təsəvvür eləyin, gedən maşını, sonra Tofiq Oğuzun maşını gəldi bizim posta. Yox, yox, 70-80 sürətlə gedən Nivanı vurdular bunlar. Təsəvvürünüzə gətirin, özdə birinci papadani, ilk papadani, ilk papdıqadan. 70-80 ama bilmirəm mən Tofiq Oğuzdur bu bunun içinde. Onu sonradan bilmişəm. Ama bizi atırlar granatamyotla. Vuruşan qüvvələr bizik. Mənim 20 metrliyim atırlar, 15 metrliyim. Mənim üçün müəmmalıdır bu niyə belə atış. Bizi diri tutmaq istəyirmişlər, yoxsa nətər bu çatmırlar. Ki niyə belə atmırlar, düz atmırlar. Son nəticədə Nivada vuruldu. Sonra bir su maşını gəldi bizə yaxın. Bəlkə də su maşını iki dənə idi. Bizim yanımızda Əligilin maşını, Tofiq Oğuzun maşını, bir də su maşını. Bunların üçü də vuruldu. O bizi tərəfdən xəbərim yoxdur. Başımız qarışıb atışmağa. 8-9-a işləmiş güllələn qutarana yaxın. Həm də gördüm ki, mənasızdır ki. Arxadan snaryat, şirkətdən atırlar həm snaryat, həm snayper. Bu tərəfdən müasirə edirik. Uşaq istiqamətində yol bağlı. Fikirləşdim ki, Könül xanım, bu uşağı itkiyə verməyin mənası yoxdur. Döyüşərik, gedib uşaqda döyüşə, mövqə tutarıq. Qax polisin adı nə idi Allah? Adların yazmışdım bir yerə. Mənim yanımda olan uşaqlar olub Arif, Əmrullah, Seyidov, Şahin. Səhv eləmirəmsə Şahini ya Arifi göndərdim ki, get Əliyə, Nasirə denən ki, dəstəni çəksin, mühasirədən çıxırıq. Bu Şahin gəldi, dedi ki, komandir yoxdurlar. Dedim, yoxdur nədə, atarım səni bu da, yoxdur nədə, nətər yanı yoxdur. Dedi ki, valla yoxdurlar. İnanmadım, Nizamini göndərdim ki, Nizami get. Nizami də gedir. Elə bir topun yanında o barlarla gedirsən, bir 50-60 metr gedəndən sonra top istiqamətinə dönürsən. Top istiqamətinə 50 metrdə uşaqlar Əligil, Nasirgil duran yerdir. Şahin də gedib, ya Arif gedib çağırıb, Nizami də gedib çağırıb. Bunlar sonra mənə danışır şey bunun Polad. Ki Fəzal, eşitdik bu səsləri. Cavab vermədik, çünki siz tərəfdə atışma gedir. Amma biz 50 metr erməni durub dəstəklə orada, biz də durmuşuq. Nə onlar səsini çıxardı, nə biz səsimizi çıxardıq. Səsimizi çıxartdıq, yerimizi bildirərdik, granatatla, qumbara ilə, qumbara atanlarla bizi məhv edərdilər. Könül xanım, təsəvvür eləməsiniz, mən axşam bilmişəm ki, Nasirgil orada qalıb və nələr çəkmişəm. Amma oradan çıxıb Şuşaya çatana kimi Nasirə söyə-söyə ki, Nasir, sən mənə nətər qoyub gedə bilərsən, sən mənə nətər qoyub gedə bilərsən, belə bir vəziyyət alınıb, başa düşürsünüz. O yüksəklikdən düşdük.
Strahovka eləyə bir-birimizi. Üç nəfər qalx polisi, Noruz, mən, Nizami. Düşdük Əcda Bulağı deyən yer var. Oradan dərə aşağı, türmənin altından, qəbirsanlığın sağ tərəfindən çıxdıq, gəldik Şuşaya. Şuşaya gəldik. Bax, polislərin yola saldım ki, siz gedin sanatoriya, nə bilim, nə istəyirsiniz eləyin. Mən əhəd qabağıma çıxdı, Şuşaya çatmamış. Əhəd qabağıma çıxdı, əhəd dedim, tez məni Valensiyaya yaram sarıdırım, gəlim. Əhədlə yaramı, yenə də romik həkim, yaramı abrabot qeyrədi, möhkəm sarıdı, gəldik Tarsefinə. Ebru Soruzovla ikinci görüşümüz olub Tarsefinə. Yox, yox, Tarsefində aşağısı bir 350-400 nəfər döyüşən qüvvə var. Elə bir pozisiyaya gəlib çıxdım ki, əhədlə, elə bir lap ön tərəfə gedirik ki, atışma hansı istiqamətə ora yaxın olur. Mən öz aləmimdə kalxostro ücü ermənidədir. Allah istədi ki, əhəd dedi ki, komandir, ata oranı. Dedim, yox atma. Müəmmalı qalıb mənim üçün. Yəni, o şübhə hələ də fikirləşirəm ki, Nevjeli Nasir, Nevjeli məni qovur gedər, Nevjeli məni qovur gedər və o ağlım kəsmir gedər. Yaxşı, mən bunun niyə özüm gedib axtarmadım? Nəsə, belə bir şeylə atmaq verdiyəm. Hə, şübhə var, qaranlıq da olsa şübhə var, dedim atma, əd atma, atma. Nəysə, Elbur Sorucov, patpalkovnik olmağına baxmayaraq, mən adam gərək Allahla danışa, insafla danışa və gördüyü şeyi danışa və düz danışa kişi kimi. Elbur Sorucov, məsələn, mövqe qabaq mövqe keçirlər Könül xanım. Elbur Sorucov yanımda əsgər kimi, birinci özü gedir ki, mən strahovka eləyin, gedirəm. Sonra o strahovka eləyir, ikinci gedir, üçüncü gedir, dördüncü gedir. Bax, belə bir vəziyyət. O vaxtı 4 dənə çeçən də görmüşəm. Bildim ki, çeçəndilər bunlar. Sonradan bilmişəm, bu çeçən Rus müharibəsində Şamil Basayevin şəkli görəndə görmüşəm Şamil Basayeviymiş Azərbaycanda. 4 nəfər çeçəni. Atışma gedir, biz də atırıq mövqelərdən, mövqə tutur. Sep şəklində Tarsexinin, Pekarının ətrafında şeyir, həmin o dediyim o Qəzənfərin boyun istiqamətində atışma gedir, başqa istiqamətdə atışma gedir. Yarım saat, bir saat qanaxma otdu, əhəd bir də mən apardı. O vaxtı da Balinsanı köçürtmüşdülər şeyə, pedagoji məktəbə. Əhədlə bir də getdi, yaramı bir də sarıçırdım, gəldim. Saat 11-12 radələr olardı. Vaxta ola bilsin ki, biraz dəyişiklik olsun. Çünki yadda qalmır Könül xanım. 28 il keçir. Bir yarım saat, bir saat səhv eləyə bilərəm. Yayıldı ki, panika yayıldı ki, panika yox, daha doğrusu deyildi ki, ehtiyatlı olun, koordinatlar verilib, pozisiyaları ermənilərin pozisiyalarını bizimkilər vuracaq. İndi bunu da qəbul edirəm. Koordinat onda verilib, məsələn. Təyyarə və yaxud vertolyot gəlir bir saatdan sonra 11-də. Bu bir saat ərzində çox mövqə dəyişiklikləri ola bilər döyüş momentində. Mən deməzdim ki, bu məqsədli şəkildə, məqsədli yönlü şəkildə deyilib. Amma onun şahidiyəm ki, o atılan raketlərin bizi elə Tarsexinə düşdü və 4 nəfər şəhid oldu. O 4 nəfərin ikisin bir əhədlə çeçənlər də bizə kömək elədi. Su maşınının sağ tərəfində axı belə yerlər var. Birin ora bağladıq Balinsanın də şəhidin. Bir şəhidin də bu birisi tərəfində bağladıq. Saat 2-də, 3-də növbəti dəfə əhəd məni aparanda yaramı abrabotqa eləmək üçün meyitləri də təhvil verdik. Orada 2 nəfər də başqa maşınlardan göndərdik. Amma güclü atışma gedir. Hər tərəfdən görünür türmə istiqamətində, Balinca istiqamətində, Cıdırdüz istiqamətində atışmalar görünür də hiss eləyirsən. Ki, hər tərəfli 12-yə kimi, 11-12, bəlkə də 1 olardı Könül xanım. Bütün istiqamətlərdə hücum dəf olunur. Ən güclü də atışma gedir türmədə. Mən ancaq bir istiqamətdə olmuşam, yəni. Tarsex istiqamətində olmuşam. Başqa
şeylerden məlumatım yoxdur. Saat 3'de ayetle bir de gedende Laçın'ın dəyisən uşaqları getirmişti. Arif Paşayevin dəstəsindən bir top. 12 nəfər, 10-12 nəfər o göndərib. Neçə nəfər idisə o ikinci Zapravkada, şəhərə yaxın olan Zapravkanın yanında, Mahirin pavilyonunun yanında bir top qurmuşdular. O topu gördüm. Belə mütəmadi atışmalar gedir. Saat gün ortadan sonra səngidə atışmalar. Bütün istiqamətlərdə ermənilər dəf olunub. Təsəvvürünüzə gətirin. Nə qədər qüvvədi bilmirəm, deyə bilmərəm. Haradasa onlar 1500-2000 ola bilərdi. Yəni ağla sığalan budur. Real ola bilər ki, Şuşanın hücum eləyənlərdə də 100 nəfərdən 200 nəfərdən eləyəsi döyürlər ki. Elbrus Orucovu onda görmüşəm. Fəxrəddin Səfərovla bir yerdə. Fəxrəddin də hələ bir dəfə də kömək elədi. Kimsə yarada qanaxma gedir. Mənim yaramı elə tarsexində sarıyırdılar. İndi də deyir ki, əfəzalı olaqdır, mən də kömək edirdim. Münasibətim var o döyüşən uşaqların hamısıyla indiyə kimi. Görüşürük, oturub dərdləşirik. Fəxrəddin də orada gördüm. Axırıncı dəfə Könül xanım deməli, əhətlə getdi, yaramı sarıtdırıb. Gələndə bu dəfə piyada gəldi. Tarzeyxinə kimi piyada gəldi. Yadımdadır, bir uşağın əlində silah var idi, avtomat. Eldəniz müəllim polisdə nə qədər silah var, hamısını paylamışdı camaada. Döyüşən uşaqlar, kimin silahı yoxdur, verirdi ki. Yəni orada qalmağının nə mənası var ki, erməniyə qalacaq. Hala kim nə bacarır eləsin də. Bir uşaqda avtomat var, güllə var, amma mağazini yoxdur. Məndə də 4 dənə mağazin var idi. Əmi, ma bir mağazin verin, onlar mağazini verdim. Həmin uşaq axırıncı dəfə o məni ucə yaralıların maşınında 6-7 işləmiş aparanda o həmin uşağın meydi. Gözümün qabağında, düz ürəyindən güllə ilə vurmuşdu. Sonra eşitdim, Daş Dəmirin oğluydu, səhv eləmirəmsə, belə qaranlıq yadımda qalıb, körp uşağı. Allah bütün şəhətlərimizə rəhmət eləsin. Axırıncı dəfə gələndə, deyirəm axı, səhər saat 5-dən saat 2-yə, 3-ə kimi tarsexi dolu olub vuruşan qüvvələrlə. Bəlkə də demirəm, ola bilsin ki, orada koordinat verilib, o istiqamətə yaxın axı ermənilərində mövqeyi var. Və birinci dəfə atəş bizim öz postumuza olduğuna görə ola bilsin ki, hansısa komandirlərdən biri təlif edib ki, buranı boşaldaq ki, atılanda tək ermənilər qırılsın, bizimkilər yox. Çünki ara məsafəsi çox azdır, 50 metr, 80 metr, 100 metr. O vereyatmasında var ola bilsin ki, mən demirəm, ola bilər o. Axırıncı dəfə gələndə 5-in yarısı olardı, mən. 2-3 nəfər uşaqlardan düşdü, uşaq uşaqları idi ki, Fəzal hara gedirsən, dedim ki, bəs dedi, heç kim qalmıyıbdı, axırıncı elə biz gedirik, bu mövqeni tərk edirik. 2-dən 3-dən sonra bir panika yayıldı Könül xanım Şuşuya. Gələ bir gedirsən, eşidirsən, kimsə eşidib deyir. Şuşanı atacaqlar bomba, zajqatelini bombalarla, nə bilim, nə ilə Şuşanı tərk eləmək, mövqeyini tərk eləmək lazımdır ki, Şuşanı niyə atırsınız ki, Şuşada Şuşallar vuruşur, Şuşada döyüşür, döyüşənlər döyüşür. Atırsan, qırağa at. Bu panika erməni kəşfiyyatı ya eləyir, yaradır, ya... Çünki məndə olan məlumatlara görə erməni kəşfiyyatı hələ atışma başlamışdan qabaq 20-30 nəfər kəşfiyyatçı Şuşaya göndərir. Problem de öldü. Gece karanlığında ne varsa gelmek şuşuyor. Ne tersi bizim keşfiyatçı onlara gidebilirdi, onlar da gelebilirdi. Ve o panikanı onlar da yayabilir. Məqsəd yönlü şekilde de yayabilirdiler. Ondan sonra geldim, eve girdim. Evi boşaltım. Her şey evde. Sənətleri götürdüm. Bir de albumu götürdüm. Şekil albumu. Şuşadan getirdiğim o olur. Şekil albumu. Onu götürdüm, gəldim, kimsə yadımdan çıxıb maşından mən dedim apar pedagojiya, pedagojiya apardılar, yaran bir də sarıtdıdım. Haradasa 40-50 adam, 5-6 şəhid, qalanı yaralı. Getdik Laçına. Saat neçə idi? 7 işləmiş olardı maşın Şuşadan çıxanda. 7 işləmiş olardı, 6-7 işləmiş. Laçına çatana kimi
O yaralıların 4-5'i de öldü. Şehit oldu maşında. Paçayal deyilen yer var. Orada Adilcil'le görüştü, Zakir'le. Qırat atırdılar. Deyirəm, o kirs istiqamətində də qüvvələr var və onları orada hiss elədim ki, bunlar yola atmırlar, Könül xanım. Şey yaradır, panika yaradırlar, ermənilər. Qorxu yaradaq ki, amma istəsəydilər o Şuşadan gedən qüvvələri var, ha? İstəsəydilər o hamısını qırardılar, eləmədilər. Spesialçı qoyub tərk eləsinlər. Mən istiqamətdə mənim bildiyim bu qədər. Amma bildiyimə görə sonradan önce danışırıq. Türmə istiqaməti çox dəhşət vuruşma gedir. Aydın gəlib orada Qəmbər adında bir nazor olub, mavin olub, qərargah rəis olmuyor. Çox igid qəhrəmancasına vuruşur, şəhid olub türmədə. Onlar açıb skrıtda da kırıtı türmə idi. 36 dustağ olur. Bu 36 dustağın hamısını açıblar. 36 dustağın neçəsinəsə silah veriblər. Orada bir Ukraynalı olur. Familiyasını bilirdim, yadımdan çıxır. Dustağlar necə vuruşurmuşlar? Məsələn, türmüyə təsəvvür eləyin ki, hücuma keçib 300-400 nəfər. Burada da cəmi Nazoruz adlı, onlar dustağlı 50 nəfər. Türmüyə 3-4 dəfə papıt qeyliklər, hamısını adı verir. O 200 nə qədər qırılıb bir Allah bilir. Erməni. O bir istiqamətdən məlumatım var. O xəstəxana tərəfdən. Xəstəxana tərəfdən olub indi dostuq biz Qara Rayfod işləyirdi. Rayfodun çayxanasından məhəllədən könüllü şəklində aylarla posta durublar. Büşdə post demişlər. Ermənilər saat 5-də nə tərk hücuma keçiblər. Orada hücuma keçiblər. Bunlar da 12-13 nəfər olublar. Silahları olub, bir dənə qranatamyotları olub. İtki o tərəf itki, onlar itki verməyib, amma axşam saat 6-7-yə kimi bunlar da buluşub. Qara, adı Sabirdir, biz Qara deyirik. El uşaqdan hamı Qara deyirik, biz Qara deyirik. Və etamil bir cəbulların yanına gəlir. Güllə paylayır. Yuxarıda Sabit. Gəncəlidirlər əsilləri, amma onun atası rəhmətli İmam Edəmiyə həmişə Qarabağ Mamet deyiblər. Həm Gəncədə, həm Şuşada. Çox vətənpərvər bir. Onun oğlu vəzifədə işləmiş adamdır. O da daşaltı əməliyyatında da iştirak edib, o deyirdim. Bəxt dedim deyəsən onu. Sabitdə 40 pləkən istiqamətdən ermənilər ki, gəlmir, Şuşaya girmək istəyirlər. Sabit də elə bir mövqə tutub ki, istəyir oradan 50 nəfər gəlsin. Gələ bilməz, xeyri yoxdur. Sabit onların hamısını qıracaq. Sabitin yanında da 5 nəfər adam olur, əsgər olur. Məhlədən sonra gəliblər. Malik gəlib, kimsə gəlib bunların Sabitin yanına. 5 nəfər Məmməd bəy deyirdilər o vaxtı. O briqadanın texnikasına rəhbərliyə edirdi. Texnikanın remontu ilə, o üçün təsərrüfat işləri üzrə. Onun dəsən 5 əsgər olur. Saat 11-12-yə kimi Sabitin böyründə oluqlar. Sonra Günorta 11-12-yə kimi. Həmin 5 nəfəri Məmməd bəy, o kimsə gəlibsə deyir Məmməd bəy, bu 5 nəfəri gəlsinlər qərargaha. Sabit deyir və hara qərargaha? Biz burada erməni alışırıq. Hara gedirsiniz qərargaha? Bəs başqa yerdə, başqa mövqə tutacaqlar. Ora hücum var, nə bilim, nəsə. Bu 5 nəfər gedib, Sabit qalıb tək orada. Sonra məhlədən Malik gəlib. Bizdən də yaşlıdır o malik. Yaxınlarda rəhmətə getdi, Allah öləndən rəhmət eləsin. Malik gəlib, qonşulardan bir iki nəfər Sabit gil, axşam saat 8-9-a kimi atışı vurur. 8-9-a kimi. Eldəniz dostumuz idi həm də, orada Vahid müəllim mavini idi. Dedim, axı Vahid müəllim qardaşının yasın deydi Laçında. Eldəniz Sabitin dalınca maşın göndərib ki, o çıxan deyil, o Sabiti götür, gətir bura. Çıxır hamı, Sabit billəmci çıxan dövrə. Sabit geyə saat 11-dən Malikdən Sabitin bir qəşəng atı var idi, Qarabağ atı. Atla çıxıb Şuşadan. Laçına kimi atla gediblər Malikdən. O atı da saxlayıb Laçında, sonra at gəlib, tap bir atı sonra, nəsə gəlib Acəbəddə tərəf olmuşdu. At Laçının adam kimdirsə onu Acəbəddə aparıb. Orada da tərəf olmuşdu. Sabit amatı görmüşdü son ölməmişdən qabaq.
belə vuruşmalar gedir Könül xanım. Yəni deyirlər, yenə də təkrar edirəm. Mənim bələd olduğum Şuşada əsas və Ağdamdır. Ay Şuşanı qoydular, qaçdılar, nə bilim nə. Şuşa həmin gün 250-dən çox itki verir. Şuşada şəhid oldu. 225 rəsmi meyit bilirlər ki, bu meyitləri daşıyıblar Laçına. 225 nəfər. Daşımadıqları ölənlər olur, heç xəbəri yoxdur kimsə. İtkin düşənlər var. Belə götürsək, həmin döyüşlərdə Şuşa 300-ə qədər şəhid verərdi. Həmin o bir səhər saat 5-dən axşam saat 12-15 saatlik döyüşdə 250-300 şəhid verir Şuşada döyüşənlər. Ümumiyyətcə Şuşanın özünün 195 şəhidi var. Şuşa şəhəri 195 şəhid verir. Əvvəl, əlbəttə ki, bu daş altında da öləni olur, Fikər Cahanda da olur. O 250-300 nəfərin yarısı Şuşalı olardı, məsələn. Amma yarısı başqa yerlərdən gələn döyüşçülərdir. Məsələn, tankist var idi o yevrey. Albert. Albert. Şuşadan gələnlər də bir 100-dən çox şəhid dollar verir. Həmin Şuşada 12 saatlik döyüşdə 250 minimum 300-dən artıq şəhid olur. Nətər bunlar qoyub qaçıblar. Amma nəsə elə bir qüvvə də olub. Mən demirəm, bunu istisna eləmirəm. Elə bir qüvvə də ola bilər ki, spesialni panika yayasın, nəsə bir övqeyini tərk eləsin döyüşçülər. Bu da istisna deyil, amma bu haqda mən heç nə deyə bilmərəm. Hesab eləyirəm ki, vahid komandanlıq olmadığına görə, bu müharibə bir yerdən idarə olmadığına görə biz uduzduq, Şuşanı təhvil verdik. Şuşanı təhvil verməyə səbəbi budur. İndi keçək Kosalar istiqamətində. Nəsə sual verirdiniz, sizə sonra istiqamətində. Sualım var. Bir, mən üçün maraqlıdır, yəqin ki, dinləyicilər üçün də maraqlıdır. O sizin dostunuz oradan necə çıxıb? O siz ki, onu dalıcı adam göndərmişsiniz, səslərini çıxartmayıblar, sonra necə çıxabilir? Deyirdim, axı onu danışacaq. Deməli, saat 10-da o tərəfdə atışma başlayıb. O, yox, daha bir çıxandan sonra atışma başlayıb orada. Bir çıxmış ora 9 işləmiş, səhv eləmirəmsə, 9 işləmiş mövqeyini müasirədən çıxmışıq. Bunlar döyüşə başlayıb 8-dən sonra, 9-da, necə, biz çıxan Mamet atışma olmuyor o tərəfdə. Bir sakitçilik. Və o sakitçilik məni haradasa inandırır ki, bunlar yoxdur ki, sakitçilik. Başa düşürsünüz, bəlkə də atışma olsaydı heç bilərdik biz. Bunlar atışma başlayıb 8-dən sonra. Bunlar tərəfdə. Saat 10-da gəliblər kazarmaya. Bu tərəfdən girə bilməzlər, çünki deyirəm, axı Pramoy erməni navodkasındadır, atacaqlar. Binanın arxa tərəfindən pəncərəyə dəmirlər qoymuşdur. O dəmiri sındırıblar, giriblər içəri. İçəri giriblər ki, Tofiq Oğuz buradadır. O İbrahim Xəlil var və o kişi kimi döyüşənlərdən Polat Rəhmətə gedib. Yəni, İbrahim Xəlilin yazdıqları da var, kitab var məndə. Bir görüm kim yazmışdı onlarla. Abbas Cilovdarı çox vətənpərvər bir kişi idi. Bilmirəm, sağdır, sağdır. Öl, Türk yurdu Qarabağ 100 il müharibə kitabı yazılıb. Orada hər şey ətraflı yazılıb o qax polislərinin şücaəti. Deməli, Elburus, Nasir, bir də 8 nəfər, 7 nəfər qax polisi gəliblər. Tofiq Oğuz olub orada. Və bir də aşağıda Ramiz Qəmbərovun 1-ci Zapravka postundan müasiriyyə düşüb, şəhid olan olub. Bir nəfər Hindaxlı uşaq olub. Adını yadımı bilmirəm, ləqəbi Tarzan deyirmişlər ona. Tarzan. Deməli, 7, 9... Tofiq Oğuz 10, bir də bu hindaxlı balası 11 nəfər. Erməni tam müasiriyə alıb qalxustu. 7-8 saat vuruşma olub orada. 7-8 saat. Bu deyim dəqiqliyinə. Qazaxlı var idi qax polisi. Əhməd şəhid olub. Rəcəb Lətvov, Sultan Mehdiyev şəhid olub qəhrəmancası. Mənim dəstəmdən Nasir Əli ilə
itkin deyirlər 100% əmrindən şəhid olur. Elburu şəhid olur mənim dəstəmdən. Əli şəhid olur mənim dəstəmdən bizə avratlı mərmi gətirənə. Yəni həmin operasiyada bizim qalxmam biz 20 nəfərdən 7 şəhid olur. Qalan İbrahim Xəlil, Polad Əmrullah. Bax bu 7 nəfər gün ortaya kimi dəhşət atışıblar. Yox, yox bir 40-50 erməni içki veriblər. Tofiq Oğuz qəhrəmancasına döyüşür. Bir pozisiyada olub ermənilərin 6 nəfər. Bizim pozisiyada bir çökək var idi. O çökəkdə nədən yaranmışdı? Tankın snaryadından yaranmışdı Malbəli gedən Ərəfədə. Mənim dəstəmdə Elburus Əbülfət Əsədov adında bir əskər idi. İndi də sağdı o. O snaryat düşüb nətər askorkaları Elburus Əbülfət yaralanmışdısa indiyə kimi onun acıyərində bəlkə də 8-9 qəlpə var. Acıyərin qəlpəsini çıxartmaq çox risklidir. Elə qəlpə ilə yaşayır o indiyə kimi. Bax, həmin o snaryadın yaratdığı çökək var. Orada ermənilər gizlənib şeylə səngər kimi istifadə edib. Tofiq Oğuz gilinən ya bizim uşaqlarla qaq uşaqlarla açırmış. Tofiq Oğuz bir dənə qumbaratı onların altısı doğru ölüb. Yəni deyilənlər eşitdiyi məlumatım olduğuna görə o təkcə o posta 70-80 erməni ölüb. Bizim o kalxostru. Təxminən sayıram ki bəlkə də Şuşa hücumunda kösalar haqqında sonra deyəcəm. Şuşa hücumunda erməni yox, yox 800 minə qədər itki verir. Aşağısı. Və onlar hücumdan almayıblar ki, Şuşa tədricən boşalıb və Şuşaya girməyiblər. Giriblərsə də ayın 8-də bunların kəşfiyyatı girib gecə. Əsas ordu erməni qüvvələri 9-da gəlib Şuşaya girib. Kosalardan onu görüblər ki, Şuşada ateş və şanlıq edir. Hə, bax, qalx polislərin xüsusi qeyd edirəm. İndiyə kimi o deyirəm, Əli ilə Nasir nətər olur. Əli ilə Nasir, onlar da mənim kimi fikirləşir ki, mənasızdır burada döyüşüb itki vermək, Şuşada itki verək, gedək Şuşanın müdafəsində. Şuşa ilə bizim aramız ardasa 2 kilometr yarım, 3 kilometr olardı. Əli ilə Nasir gediblər ki, yol tab, Nasir axı Şuşalıdır, bələddə, Əli bələddə deyil. Bunlar gediblər ki, hansı istiqamətdə çıxa bilərik. Oradan itkin düşüblər. Çox güman tüsküya düşüb ermənilər tərəfindən öldürürlər. Çünki sonra o uşaqlar çıxanda o Tarzanın danışığı indi kitabdan o gün oxumuşam Poladın dediklərindən o yol ermənilərin nəzarətindəymiş. Erməni həmin o bizim pozisiyayla Şuşa arasında mövqesi var imiş gün ortadan sonra o yolda. Bizim kimi Poladgildə axşam qaranlıq düşəndən sonra Tofiq Oğuz bunları vadar edir ki, mühasirədən çıxmalısınız siz. Tofiq Oğuz'a deyib səndə, Tofiq Oğuz da yaralı-yaralı axı nevası vurulub, oradan yaralı gəlib sürünə-sürünə. Təzdəndən orada 3-4 güllə yarası alıb, mərmi yarası alıb, qəlpə toyuz yarası alıb. Tofiq Oğuz çox ağır vəziyyət deymiş. Tofiq Oğuz deyib tapançası var axı üstündə. Tofiq Oğuz'a bir dənə də avtomat veriblər, 2-3 daraq veriblər. Nə qədər ediblər ki, çıxmıyor. Tofiq Oğuz sağ qalıb. Orada yaralı-yaralı qalıb. Çox güman ki, ermənilər müasirə alanda ya özünü öldürür. Başqa variant yoxdur ki. Yəni, Tofiq Oğuz'un çox bəzi insanlar deyir, Tofiq Oğuz belə, Tofiq Oğuz qəhrəman olur. Könül xanım. Onu xüsusilə qeyd edirəm. Qax polisləri qaranlıq düşəndən sonra çıxıb, gəliblər sanatoriya, nə sənətləri, zadları var imişsə, onlar da gəlib Laçına, Laçında silahları təhvil veriblər, gediblər. Mənim kimi Poladda, mən də Acəbədiyə getdim, gəldim orada xəstəxanada, bir gündə yatdım Acəbədiyə, Poladda yatıb, bir-birimizin xəbərimiz olmuyub. O, Əlinin atası deyirəm, Həsən, o günü dedim o barədə sizə. Həsən kişi gəlmişdi, mənə tapmışdı Acəbədidə. Bibim gildədim orada, orada qaldım bir xeylə. Tapdı məlumatçı. Əlinin oğlu mən getdim, tapdım. Qalxda sonra Poladla. Polis dişləyirdi, pasportda olub, qeyrətini aldı, mərfətli qanacağı doldu. Yəni, o qalxda olan İbrahim Xəlildi, Polad 2-3 il bundan qabarəmədə getdi. Mütəmadə əlaqələrimiz var.
Çox vaxta gedirəm, baxa, hər gedəndə də görüşürəm. Bu Şuşa barədə dediklərimiz. Yəni bildiyim şeylər budur, Könül xanım. Bir Kösalar... dənə sual verəcəm, sonra keçək Kösalara. Deməli, belə aydın olur ki, sizin danışığınızdan Şuşaya hücum olunanda sizə Elbrus Orucov tərəfindən, yəni komandanlıq tərəfindən heç bir göstəriş verilməyib, nə eləmək lazımdır? Deyim. Yox, deyim ki, Qəmbərov Ramizin, Allah rəhmət eləsin, onunla Fəxrəddin Səfərovun əlaqələri olub, bilirəm onlar. Nəsə, Əshab Mesni danışıqlar ediblər, bəzi əməliyyatlarda iştirak ediblər. Amma mənə şəxsən konkret icra hakimindən, bir də polis rəisindən başqa kimsə mazə vurmuyub, demir ki, bunu eləmək lazımdır, bunu eləmək lazımdır. Mən 7-sini nəzərdə tuturam ki, 7-si sizə heç bir göstəriş verən olmayıb. Heç bir şey olmuyor. Bir dənə Eldəniz müəllim zəhv vurub bizim postdakı arxadan müasiriyə alırlar sizi. O da ki, içəridə telefon içəridə olduğuna görə o zəngə eşitməmişik. Bir nəfər demir ki, ya belə eləmək lazımdır, hücumdan olmuyor. Açığı da deyim ki, Könül xanım, mən biraz nətər deyim, müharibədə pis çıxmasın, bespredel kimi deyim, nə kimi deyim. Rəhmətlik Gözəlovu eşitmişəm mən o vaxt ancaq. Yəni belə kimsə mənə bunu at aya, əlbəttə ki desələr at sulavosu ataram, problem yoxdur. Amma kimsə atma demək söhbəti mən baxmazdım. Ya özü başıma da hava yerə atmazdım, onu da deyim. Amma Şuşuya əgər bircə yerdən bir snaryat mərmi atılırdısa, onun iki qat, üç qat cavabını verməliydim. Mən bu mümkün deyildi. Mənə assalar da xeyri yoxdur, onu eləyəcəkdim. Amma bizə kimsə istəyir Şuşa döyüşən qüvvələrdən, istəyir Elbrus Orucovun briqadasından, nə 7-sindən, nə 6-sında, nə 8-sində şey olmuyub. Da Elbrus Orucovla da Fəxrəddinlə də görüşümüzü tarsəkəndə dedim. Belə olmuyub. Yəni, nəticə bundan ibarətdir ki, artıq 7-sində bilinib əslində, yəni bu artıq sübut olunmuş faktdır ki, ayın 7-sində hücum olunacağı haqqında məlumat olub Elbrus Orucovda. Lakin axşamdan o heç kəsə pozisiyasını göstərməyib, kimin harada durmasını, necə vuruşacağını, hansı yəni tapşırığı yerinə yetirəcəyi deyilən heç bir şey olunmayıb. Yəni Şuşanın Qanur xanım, mənim bildiyimə görə bu nə tər ki Artpat Qatovka getdi ermənilərin güclü atəşə tutmaqları Şuşada. Məsələn, o atəşkəs yarım saat keçəndən sonra mən bildim ki, bunun arxasında hücum gəlir. Yəni, normal bir anlayışı olan adam, yəni bu həminkəki atış deyil, bu başqa bir şeydir. Yəni, bu müharibə görmüş, onun haqqında məlumat olan adamlar hamısı bilir ki, bu 100% hücumdur. Məndə olan məlumata görə o atəş elə döyüş başlamamışdan, onların o hərbi hava topdur, qıratdır, BMP-dir, tankdır. Atəşindən başlayandan 5-ə qədər Elbrus Orucov Kösalara gedib. Nə gedib bilmirəm. Amma bilirəm ki, mehmanla orada görüşüblər, mehmanla söhbət eləyiblər. Bəlkə də o da fikirləşib ki, Şuşaya hücum olmaz, Kösalara hücum olar, nə tər kömək eləyə bilərəm. Deyə bilmərəm, amma Elbrus Orucovun özünü dediyim kimi səhər saat 9-10-da mən görmüşəm Tarsexində Görgörədə atışmışıq. Ondan sonra, yəni artıq saat 10-11 ərəfəsi, 12 indi kimsə baxır ki, harada olub da döyüş. Kimin üçünsə saat 10-acan döyüş dayanıb, kimin üçünsə saat 2-yəcən hələ döyüşüblər pozisiyalarında. Yəni, müxtəlif məlumatlar var. Saat 10-12 arası, 2 arası bütün hallarda artıq ermənilər vurulub, geri atılıb. 1-2-yə kimi güclü döyüşlər gedib, çox güclü, hər yerdən ermənilər dəf olunur, bütün istiqamətlərdən, Şuşanın 3 istiqamətinin 3-ündən də, haradan hücuma keçiblər. 2 ilə 6 arası, atışma bilirsiniz nə tər olurdu, ara sıra, ətraflarda bəlkə də olurdu. Orada dəsən məhkəmədə də o qeyd olunur, ermənilərin rasiyasını tutublar ki, bəs deyirdiniz, danışıqları tutular, müqavimət olmayacaq, xazat uşaq girəcəklər, bir belə itkin vermişik, bir belə səbirli olun gözlüyün, səbirli olun gözlüyün, narahat olmayın, narahat olmayın. Elə o panikamı, nəmi,
yavaş yavaş Şuşa boşaldı, erməni səhərisi Şuşa döyüşsüz gedir. İndi amma Şuşada vuruşan da olur, döyüşən də olur, şəhid olan da var. Yəni kimsə hesaba heçada o sözü işlətməsin ki, Şuşanı kimsə qoydu qaçdı. Şuşada vuruşur və şəhid olan oğlanlar olur. 300-ə qədər dedi. Ümumiyyətlə nə Şuşada, nə Qarabağın hər hansı bir bölgəsində döyüşən oğlanlara qarşı heç bir iddia ola bilməz. Ancaq iddia rəhbərliyə ola bilər, bir də siyasi rəhbərliyə ola bilər, hərbi və siyasi rəhbərliyə. Əsas mən belə götürək, siyasi rəhbərliyə götürək. Yəsiz idi. Xalq, millət yəsiz idi. Bilmirdilər kimlə, bir-birinə mübarizə eləsin. Ay, təsəbbə elə ki danışaq. Ayaz Mütəllimovun başı qarışmışdı, cəhbi ilə məşğul olsun, ya hakimiyyətə təzdən qaçsın, cəhbi hakimiyyətə gəlsin, kim gəlsin hakimiyyətə, o tərəfdən Rusiyanın, SSR-nin KGB-si öz işini görürdü əlatdan. Qüvvələr çox idi, siyasi qüvvələr də bir-birinə qarşı duran qüvvələr də çox idi, Könül xanım. Başı onlara dəfələrlə mən şahid olmuşam. O haqqında yazılar da yazılıb, kinolar da çəkilib. Hansısa rayonun icra başçısı və ya polisi olsun, prokuror olsun, Zəfurov Bakıya. Gəl qeyrətiniz olsun, kömək eləyin, kişiliyiniz olsun, kömək eləyin. Bu millət qırılır, kömək eləmək lazımdır. Ya onların çoxun aradan götürüblər elə döyüşənləri, Mikal kimi və yaxud döyüşən. Ağdamda 6 dənə batalyon olub, 6-sı 1 dənə Fred Asif. Gəldi Bakıda öldü, o ağır yaralanan sonra xəstəliklə öldü. Qalan hamısı ağdan öldü də. Vuruşa vuruşa. Şirin Mirzəyev ki məcdaha olub orada. Allah verdi ki məcdaha olub. Nə bilim, General Ərşad deyirdilər. Alay Ağuv. Mənim tanıdıqlarım yəni. İndi mənim bir sualım var. Əslində bu sadəcə olaraq dəqiqləşdirici bir sualdır. Demək, hücum dayandı, erməni dəf edildi. Şuşaya komandanlıq edən, yəni Şuşanın qorunmasına birbaşa cavabdeh olan Elbrus Orucov yerdə qalan qüvvələri toplayıb ikinci hücumu dəf etmək üçün və yaxud da sonrakı planı, yəni necə, hansı hərəkətlər olunacaq, necə müdafiə olunacaq şəhər. Belə bir əməliyyat, yəni belə bir tədbir olmadı. İkinci heç hücum oldu ki, ona da tədbir oldu. Yəni, yox, hücum, məsələn... Yavaş-yavaş Şuşa boşaldı. Yəni, o komanda hardan gəlib? Gəlibmi? Yoxsa bu panikaymış ki, Şuşanı boşaldın. Zacqatelini bombalar atılacaq. O olubmu? Kimsə rəhbəri tərəfindən verilmi, vermirmi? Bilmirəm. Onu bilər Rəhim Qaziyev. Onu Elbrus Orucov, əgər bu komanda verilirsə, yenə də Elbrus Orucova verilər də bu komanda. Ki, Şuşanı qüvvələ boşaldın. O ola bilər. Mənim o haqda dəqiq məlumatım yoxdur. Amma xalq arasında, cəmaat arasında, Şuşada döyüşən arasında hara gedib kimsə, o deyir ki, əmir gəlib Şuşanı boşaldın, əmir gəlib Şuşanı boşaldın. Bəlkə də elə bir əmir olmayıb, onu dəqiq bilirəm. Çünki məhkəmədə də bu araşdırılıb. Yəni, ən azından ümid edirəm ki, elə bir əmir olmayıb. Onda belə çıxır ki, Könül xanım, ya bu təxribat qüvvələrin panikası olub, ya da erməni təşviyyatın. Erməni təşviyyatı Azərbaycanca rahat danışıb onlar. Olur, mən danışa bilmirəm, mən erməncə bilmirəm, amma Şuşanın əksəriyyəti və o cümlədən Şuşa ətrafında ermənilərin hamısı Azərbaycanca bilirdi, o cümlədən də Şuşaların əksəriyyəti erməncə bilirdi. Elə bizim kollektivdə 91-də gəlməmişdi. 91-ci ildə əvvəllərində 90-ın axırı ediyordu. Sanatoriyada bir 100 nəfər, 450-500 işçimiz var. Onun 100 neçə erməyədi. Hamısını qovmuşduq biz. Yani Şuşadan işdən çatmışdı. Sonra da qovuldu. Şuşada erməni qalmamışdı. Metislər var idi əlbəttə ki. İndi kim, nə qınamaq olar ki? Kimsə cavab deyir ki, bunun atası nə vaxtsa erməni alıb. Nə eləməlidir ki? Bu övlad ya ana nə eləməlidir, ata nə eləməlidir. Aydındır. Əslində onlara aid bir qeyd eləmək istəyirəm. Siz deyirsiniz ki, qarışıq nigahlardan erməni soyu olan insanlar olub. Məsələn, mən 772 sayılı batalyonla müsahibəm olub, onlar haqqında yazı yazmışam. Orada onlar,
Ona belə bir fakt mənə danışıblar ki, onlar da anası erməni olan bir oğlan olub, onlarla çiyin-çiyinə ermənilərə qarşı vuruşub və şəhid olub. Yəni, Şuşada yox, bir Şuşada Şuşada, Könül xanım, mən də 7-8 adam tanıyıram ki, anası ermənidir. Məsələn, imenoy demək istəmərəm, pis çıxır, amma şəxsən uşaqlar bilir onları. Kişi kimi, qeyrət, əcda kimi vuruşuflar. Anası erməni olsun, anası erməni. Vuruşuflar, fakt gözümün qabağında vuruşuflar bunlar. Əcda, öləni də var, yaralananı da var. Aydındır. Deməli, bu qədər Şuşa haqqında. Keçək Kösalıya. Kösalar kəndi ikicə dəfə olmuşam mən Kösalada. İkicə dəfə. Bir dəfə Tuaya getmişəm, bir dəfə Yasa getmişəm. Amma Ziyəddin, mənim dostum Ziyəddin Kösalardır. Onun qardaşı sonra polisin, Şam polis rəisi oldu. Mehman bir müddət. 93'dən 90 Eldəniz rəhmətə gedəndən sonra Bahat müəllimdən sonra Eldəniz Şuşan rəis oldu. Eldənizdən də sonra Mehman rəis olur. O dedim axı o iki əməliyyat o qədər müalicət eləm. Bilirsiniz döyüşə bizim uşaqlar interesinə elə bir oyuncaq kimi baxırdılar. Göydən qırat yağır, gülürdük biz. Gəl, gəl, elə bil insanlar çağa gəl görməyə nağarası ama məsələn belə. Kösalara eyni vaxtda bizdən bəlkə də tez hücum başlayıb. Gecədən onlar da artıq birbaşa canlı qüvvə ilə hücum ediblər. Yəni dedim axı onlarda da Mehman rotası olub, vzvod deyim, rota deyim, bilmirəm. Fazil Əşrəfin rotası olub, bir də Ağdaş rotası olub. Gündüz müəllimin rotası olub. Onlar o qədər bir-birindən, bax, əsil müharibə burada, hər yerdə heylə müharibə olsa, torpaq gedərdimi? Yox, məncə getməzdi, valla getməzdi. 100 dənə Rus olsun, KGB olsun, Rus ordusu olsun, getməzdi. Mümkün deyil. Bir toskadan idarə olmaq, bax, bu nəticəyə gətirib çıxarım, deyəcəm. Saat 4-dən başlayan müharibə, Kösalarda da olub bir dənə tank. Onda, deyirəm, biz o şey yarananda, bu artilleriya dəstəsi yarananda Vahid bizim aramızda olub axı, qalabının işini. Kösalara tak veriləndə Vahid getdi Kösalarlı olduğuna görə işin gücünü atıb, hamı işin gücünü atıb, iş zadı nəzir idi, işə gedən var idi ki, Vahid gedib o tank idarə eləməyə, o tank istəyir. Və o tank vurulub, tank hərəkət eləmək qabiliyyəti yox imiş, amma atırmış. Saat 4-dən başlayan müharibə, vuruşma. Növbəti gün davam edir. Növbəti gün. Qeyd eləyək biz ona. Tank məncə 72 olmayıb, hə? 50 olub. Ya, yəni T-51. T-55 deyəsən. 72. Bu Kösalar uşaqları o gələn Gəncə batalyonla, Ağdaş batalyonla birlikdə təxminən neçə saat? 24 saat 40 saata qədər vuruşu verməli. 40 saat vuruşma gedir Kösalarda. Və 40 saatda bu valla onun bir göstəricisi olsa, onun bir Guinness'in rekordlar kitabına düşən bir şeydir. 40 saat sən vuruşasan, Erməniyə 500-dən artıq itki verəsən və bir nəfər sən şəhid verməsən. 300 Spartalı deyirlər, bizim tariximizi də düzgün yazan olmuyor və Könül xan. Bu, Azərbaycan millətinin tarixini də düzgün yazan olmuyor. Bu tarixi ortaya çıxardan olmuyor. Nə olsun torpaq işğalı olunur? Olunur. Və o işğal olmada o döyüşən insanların, döyüşən əsgərlərinin heç birisinin günahı yoxdur. Mən şəxsən özümdə günah görürəm. Nədə? Bir komandir batalyon kimi. Məsələn, Rəhim Qaziyev tutaq ki, gəlməmişdi və yaxud kimsə gəlmir yanıma. Mən Tabitsa eləməliydim. Mən yığmalıydım cəmatı. Ka kişilər, Fəxrəddin, Ramiz, gəlin yığışaq bir yerə. Şuşanın müdafəsini elə təşkil eləyək ki, mən özümü günahkar hesab eləyirəm şəxsən. Ki, mən də məsuliyyətsizliyim olub. Hamının bir məsuliyyətsizliyi olub. Amma orada vuruşan əsgərin, vuruşan döyüşçünün heç bir günahı yoxdur.
kimin elinden nə gəlib onu eləyib. Şəhid olublar. 20 min şəhid, 20 mindən yuxarı şəhid elə belə döyül tükənir xan. 300 Spartalı deyirlər. 300 Spartalının 300-də ölür. Amma qarşısını alıblar. Özündən 100 dəfə artıq qüvvənin qarşısını. Köçələrdə 200 nəfər vuruşar da uzaq başı. Köçələrə təsəvvür eləyin, Şuşa boşalır və Şuşa hücum eləyən qüvvələr də gedir köçələri işğal eləməyə, yenə də ala bilmirlər. 2000 qüvvənin qabağını 200 nəfər kəsilir və şəhid vermir. Bunlar qəhrəman döyürlər nədirlər? Bunlar qəhrəmanlıq sərnaməsinin göstəricilərdir, Könül xanım. O igidlərə halal olsun. Və o bu millətin el övladları da var. Və o kimsə deyəndə ki, bu millət belə, bu millət belə, o damağa çatmır. Bu milləti təbliğat maşını ilə nə tər ki, zəiflədiblər, eyni zamanda təbliğat maşını ilə gücləndirməlidirlər. Televizorda baxırsan, televizorda vətənpərvərlik ruhunda, bu vətən haqqında, torpaq haqqında çox az verilişlər var. Televizora kimlər çıxır, kimlər xalq üçün danışır, kimlər xalqa qeyrətli olmağa, namuslu olmağa öyrədirlər. Bütün Azərbaycan xalqı görür bunu. Bunun haqqında danışmağa mənası yoxdur. Bunun üçün işlətməlidir dövlət hər şeyin təbliğat maşınında. Milləti müharibəyə hazırlamalıdır, milləti döyüş hazırlamalıdır. Olmaz belə, Könül xanım. Mən də elə 2012-13-cü illərdən bu yana bütün yazılarımda qeyd edirəm ki, bu millətə artıq sənin başına bu oyunu açdılar, sən belə oldun, belə əzildin. Bunu demək olmaz, bunu dayandırmaq lazımdır. Xalqa ancaq demək lazımdır ki, sən böyüksən, sən güclüsən, sən hər şeyə qadirsən, sən alisən. Bu cür eləmək lazımdır. Yəni, xalqla uşaq arasında heç bir fərq yoxdur. O mənada ki, xalq da öz başına heç bir şey eləyə bilmir. Tək-tək şəxslər... Nə eləyə bilər ki? Xalq nə eləyə bilər ki? Xalq əlinə silah götürüb gedib şanalası döyül ki, bu dövlət səhv. Xalqı yönləndirmək lazımdır. Mütləq yönləndirmək lazımdır. Mən bəlkə də belə deyərdim. Məsələn, mən şəxsən məmurların yerinə olsam, özüm elə spesialını təbliğat yaradıb, bir gün 50 min, 100 min çıxardaram meydana ki, Qarabağ istəyir bu millət. Məlum məsələdir, indi bizim də başımız çıxır. Azərbaycan balaca bir dövlətdir və Azərbaycana təsir eləyən, Azərbaycanı təsir altında saxlayan qüvvələr var. O hakimiyyətdə kimin olmağından asılı olmayaraq. Amma o qüvvələrə də göstərmək lazımdır ki, bu millət qalxır ayağa. 1 milyon adam yığışıb ki, Qarabağ azad eləyin, Qarabağ azad olunmalıdır. Və onu göstərəsən o siyasi qüvvələrə və müharibəni başlamaq lazımdır, Könül xanım. Nəyə görə yaşamalıdır ki bu millət? Mənim oğlum Şuşanı görmüyüb. 95-ci ildə anadan olub. Qızlar balaca idi Şuşadan çıxanda. Oğlum Şuşanı görmüyüb. 95-ci ildə anadan olub. Mənim nəvələrimə indi nənələri, ya anası, atası... Hə, Qarabağ olub, torpaq olub, Şuşa kimi yerimiz olub, Ağdam kimi yerimiz olub, Laçın, Kəlbəcər kimi yerimiz olub. İndi deyirlər bunlar, gələcəkdə biləcəklər. Onlar bizə nifrətlə baxmayacaqlar mı ki, bu torpağı nətər mənim dədəm babam verib gəlib bu torpağa. Deməyəcək, amma onunla ki, biz verməmişik, bu belə yaranıb, belə olub. Erməni lobisi bir tərəfdən, Rusun KGB-si bir tərəfdən, Rus bir tərəfdən və bizim millətin bir olmamağı bir tərəfdən. Bunların hamısı səbəb. Amma sizin sözünüzün qüvvəti bu torpaq üstündə vuruşanlar olub. Torpaq üstündə qəhrəmancasına vuruşanlar olub. Torpaq üstündə şəhid olublar. Torpaq üstündə qazı olublar. Və kiminsə, mənim bura çıxmağımın səbəbi kiminsə nəyəsə kölgə salmağa haqqı yoxdur deməyə. Və özdə birdən elə insanlar danışır ki, bu insanlar o mərminin bir dənə səsini eşitməyib, güllənin səsini eşitməyib. Fit çıxmasın, mən millətpərəstəm, amma regionçu döyüləm. Mənim üçün qeyrətli Bakılı, qeyrətli Şirvanlı, qeyrətli, nə bilim, Zaqatalı olsun, Şəkil olsun, Gəncəli olsun, Şəmkir olsun, Naxçıvanlı olsun, Lənkəranlı olsun, harası Qusarlı olsun, Siyəzənli, harası olmağından asılı olmayaraq, qeyrətli mənim
zəif Qarabağlımdan üstündür mənim üçün. O hər regionda yoxdur. O bizim regionda var və sizdə var o. Bizdə regionçuluq yoxdur. Bəlkə də yaxşı şeydir o yerli pərəst olmaq. Onun amma müsbət və mənfi cəhətləri də var. Müsbət cəhətli olduğundan çox mənfi cəhəti var. Məncə Azərbaycançı olmaq öyrətmək lazımdır. Ay sağ ol. Türkçü olmaq, Azərbaycançı olmağa təbliğ eləmək lazımdır bu gənclərə, bu uşaqlara. Nə bilim, Könül xanım bilmədim. Mən bəlkə də bu müsahibəni doğrudan verməzdim. Buna səbəb oldu ki, mən ağrılı yerimdir və danışanda istər istəməz insan özündə olmur. O şeylər ki gözünün qabağına gəlir. Mənim dostum Nasir, mən nətər unuda bilərəm. Mənim yaxın qardaşlarım, qohumlarım, əqrabalarım, çörək kəsdiyim insanlar gözümün qabağında şəhid olur. Mən onları nətər unuda bilərəm. Şuşa kimi gözəl bir yer şəhid olur. Şuşa Azərbaycanın baş tacıdır. Şuşa Azərbaycanın qeyrətidir. Şuşa namusudur. Heç Qarabağ ümumiyyətcə. Mən hesab edirəm ki, əgər o vuruşma Şirvanda olsaydı və yaxud Qazaxda olsaydı, mən də bir an fikirləşmədən mən yenə də gedərdim ona. İndi müharibə başlasın, Allaha and olsun yenə gedərəm. Şəhid olmaq üçün mənim üçün fəxr olar. Çox danışdım bəlkə, nə bilim, bilmirəm. Haqqına danışdınız birincisi, ikincisi də mən düşünürəm ki, bizim gənclərimiz bütün olan, keçən hər şeyi bilməlidir. Yaxşını da bilməlidir, pisi də bilməlidir. Bəli. Pisi bilməlidir ki, təkrar olunmasın. Yaxşını da bilməlidir ki, sınmasın, qorxmasın. Bilsin ki, biz döyüşkən millətik. Biz Qarabağı döyüşə bilməyib verməmişik. Sadəcə olaraq siyasətin qurbanı olmuşuq. İnşallah biz Qarabağı da geri alacağıq, Şuşada da gedib oturacağıq. İnşallah, inşallah da o günü görmək bizə qismət eləsin. Bir haşiyə də çıxım o kösalarla bağlı. Buyurun. Ziyəddin Şuşa gedəndən sonra Ağdamda olub. Yəni, mehman deyib ki, iki qardaşıq da, heç olmasa narahat olma kösalardan. Sən get Ağdama görünə kömək elətdirə bilərsən. Ziyəddin Akara yolu. Gəlib Ağdama, 8-ci gecəsi, səhər saat 9-u səhər Ağdamda olur. Orada Yaqub Məmmədovla gəlmişmiş. Yaqub Məmmədovla görüşür. Orada Əl sahib Orucov deyəsən. Qarabağ üzrə fövqəladə nümayəndə. Yəni maraqlansanız dəqiqliklə öyrənərəm və yaxud Ziyəddinə deyərəm sizlə əlaqə saxlayar ki, kimlər olub. Mən məsələn mehmandan əlaqə saxlayıblar. Ağdamın rəisi olub. Ziyəddin olub, mehmandan əlaqə sağlıyorlar ki, nə tərdi vəziyyət belə elə. Mehman deyib ki, hər şey əladır, səhər-səhər belə elə. Üçə 2-3 saatdan sonra deyib ki, nə tər olacaq, Şuşada təşvaşanlıq edir erməni. Belə, yəni, Yaqub Məmmədov mehmandan danışıb rasiyayla. Kinara, mehman təhlif eləyib, Ziyəddinə deyiblər ki, nəyə bilərik, Ziyəddin deyib filan yerdən, yəni, heç olmasa hücum eləyə bilməsək belə. Aviasiyamız qalsın, erməni pozisiyalarını tutsunlar. Elə, o söhbətləri Ziyəddinlə mehman daha ətraflı bilib. Yəni deyirəm ki, dövlət təsəvvür elə ki, Şuşalar müharibə gedir. Ayın 9-unda hələ bunların xəbəri yoxdur ki, Şuşa gedib. Bəli, xəbəri. Deyəndə, o deyən adamlara deyirlər, nə danışsan, Şuşa hara gedir, Şuşa getmir, Şuşada döyüşmə gedir. Şuşada hava döyüşmək, Şuşada saat 7-dən, 8-dən sonra döyüşmə tutar, getmir Şuşa. Yəni bu epizod da var, onu daha çox mehmanla Ziyəddin bilir. O vaxtı Ağdamda Cəbrailli, o da eşitdiyimə görə yaxşı olubdur. Adı yadımdan çıxıb Cəbraildan idi səfər əmirəmsə, Ağdamın rəisi o vaxtı o olub. Yəni o məcbur olub tabullar, Könül xanım elə bil ki, axşam saat 7-8 qaranlıq düşəndən sonra çıxıblar. Bircə köməkləri dəyif, heç olmasa yüh maşınları çerez göndəriblər ki, o arvad uşağı çıxartsınlar, cəmaatı çıxartsınlar. Onu eləyiblər amma, sağ olsunlar. Yəni, heç olmasa onu eləyiblər ki, bu cəmaat meşədə zadda qalmasın. Nə bilirəm, hesab eləyirəm ki, bildiyim məlumatları, dəqiqliklə bildiyim məlumatları dedim, şad olan döyüşləri də, döyüşən iştirak, döyüşən qüvvələri haqqında da fikrimi dedim. Əlavə nəsə sözünüz, sualınız varsa, Elə,
Elə bilirəm Şuşa haqqında biz söhbətimizi tamamladıq. Mənim bir dənə kənar sualım var. Siz dediniz ki, Gözəlov Xocalının prokuroru ilə telefon danışığından sonra sizə deyib ki, gedin Xocalıya, yəni ki, acığını çıxmaq üçün Stepanakertə, yəni Xan kəndini vurun. Mənim üçün çox maraqlıdır. Yəni həmin o siz o epizodu danışandan bu sual mənim beynimdə fırlanır ki, bəs Xocalı soyqırımı gecəsi niyə görə Xan kəndi vurulmadı? Kim deyə ki, vurulmuyor? Onu çox adam deyir. Xocalı hücum vaxtı, bax deyim, ağır xəstələnmişdim həmin gün. Olan şeyləri deyirəm. Getdim Sabitgilə axşam. Çox ağır xəstələnmişdim. Sabit geyə saat 2 idi, 3 idi. Məni bankalayırdı. Sabit məni bankalayırdı. Və bu moment xəbər gəldi ki, Xocalıya hücuma olmuş. Biz bildik. Nə qədər mərmi olubsa bizim topçular atıb orada Könülxan. Xocalı ətrafına. Xocalıya hücum olan gecəsi, əgər Xan kəndi dayanmadan, ki mən bilirəm orada qrad da olub, qrad mərmiləri də çox sayda olub. Yəni mən topçuların əsas topçulara deyil də iddiam. Daha çox qrad məsələsidir. Burada bir mübahisəli bir mövzu da var. Rəhim Qaziyev həmin vaxtı komendant idi Şuşada. Düz deyim. Və həmin vaxt olur Şuşada komendant. Xocalı gedəndə Rəhim Qaziyev orada komendant olub və onun yanında onun can güdəni ki olub, demək bir az öncə, ondan bir az öncəki Rəhim Qaziyevə hücum olunub, nə bilim bu ona görə sui-qəst məsələsi ki olub ortada. Ondan sonra Rövşən Cavadov öz AMON dəstəsindən bir nəfəri, Rauf İbrahimovdur familiyası adı, bir nəfəri ona can güdən kimi göndərib ki, ged Rəhim Qaziyevi qoru. Və həmin insan öz xatirələrini danışıb mənə, hardasa 2014-cü, 15-ci illərdə təxmini bu vaxtlarda söhbət edib o mənə. Və o iddia eləyir ki, mən həmin gecə Xocalıya hücum olan gecə, biz rasiyada eşidirdik, Xocalılar bizdən imdad diliyirdi. Haray, haray, hə. Və biz Rəhim Qaziyevə nə qədər elədik, o bizə ümumiyyətlə, yəni qraddan atılmasına icazə vermədi. Xan kəndinə qradla bir dənə də mərmi atılmadı. İcazə vermədi. Mən bu sualı əslində 2015-ci ildə elə Rəhim Qaziyevə vermişəm. Ki, Rəhim Qaziyev, nə səbəbə siz icazə verməmsiniz? Rəhim Qaziyevin mənə cavabı belə olub ki, Könül xanım, bəs onda hər yer duman idi, biz hara atdığımızı bilməyəcəkdi onsuz da, ona görə mərmiləri niyə boşuna atıydıq? Mənə bu cür olub cavabı. İndi haçansa mən o araşdıracam bütün səs yazılarımı. Məndə çox səs yazısı var. Arxivimi araşdıracam. O səs yazısını mütləq çıxardacam üzə. İndi bu adama bu sualı verəndə deyir ki, kim deyir ki, biz güya heç nə eləmirdik. Biz filan kəslə danışdıq, bəhmən kəslə danışdıq. Yəni bu adam mənə ilk dəfə bu sual veriləndə, ki, Rauf bəy mənə bu sualı verdi, mən də Rəhim Qaziyevə verdim bu sualı. İlk onun reaksiyası bundan ibarət oldu ki, hə biz necə ataydıq, onsuz da duman idi, biz hara atacağımızı görməyəcəkdik. İndi mən, siz deyirsiniz ki, yəni topçusuz da, sizin əlinizdə top olub. Bu, məsələn, bir böyük bir sensasiyadır. Bu, indiyəcən heç yerdə danışılmayıb ki, Xocalıya hücum olan gecəsi Şuşadan Xan kəndi vurulub. Yəni, topçular tərəfindən siz... 10 neçə dənəsində mərmi olub, 10 neçəsi var, telefon telefonla əmir vermişəm, əmin gün kimdirsə, şundan çıxıb, ya təyyar olub, ya ərəmşah olub. Xocalı gedəndə nə qədər mərmi olubsa atılıb o. Xankəndi və Xankəndindən də çox Xankəndi ilə Xocalı arasındakı o gedən texnikamı nə? O üçün ki, bizim topun məsafəsi 15-16 kilometrdir. Bəlkə də Xocalıya da çatardı o mərmi. Amma daha sən dəqiq bilmirsən axı Xocalının özünü. Məsələn, Malbəli də biz atmışıq Malbəli gedəndən sonra Malbəlinin içinə.
özü. Danışdınız. Hə, o faktdır. Mən telefondan əmr vermişəm, uşaqlar nə qədər snariya doğrusu atılıb Könül xanım. Deməli, siz atmışsınız, aydındır. Təkcə top atıb, qırat haqqında bilmirəm, məlumatım yox, çox pis vəziyyətdəydim, yenə deyirəm, qızdımam da Allah bilir neçə idi, bax bu yazıq sabit dostum bir məni bankalayırdı, bax o episod Xocalı gedən günü mən onlarda, gecə onlarda qalmışam. Aydındır, bu məlumat üçün də çox sağ olun, yəni çox dəyərli məlumat. Siz sağ olun Könül xanım, elə bilmirəm nə qədər dəyərli məlumat verdim, amma məqsədim bu xalqa çatdırmaqdır ki, bir daha deyirəm, torpaqlar işğal olunur, bu torpaqların getməsində xəyanət varsa da, təxribat varsa da, bu əlbəttə ki, nə baxsa bilinməlidir, açılmalıdır tam dəqiqliyinlə. Amma bu torpaqları azad eləmək üçün daha çox, azad eləmək üçün bu milləti hazırlamaq lazımdır, bu millətin beynin təzələmək lazımdır, bu millətə bir vətənpərvərlik ruhu vermək lazımdır. Erməni kimi bir millət, oxuyuram birdən dəhşətə gəlirəm ki, elə öz gənclərin tərbiyə eləyirlər ki, elə bil ki, bu erməni milləti həyatı boyu satqın, kimisə ayağının altın qazan, qəhrəmanlıq ruhunda, nə bilim nələr söz, sən erməni millətin övladısan, ey nə bilim nə. Biz amma yatmışıq. Burada mənim dil kursuna gedirəm, burada Almanya'da. Mənim kursumda bir Rus qadın var, bir dənə də erməni qadın var. Bu Rus qadınla bir dəfə söhbət eləyəndə biraz da etiraz bildirirdi ki, yəni erməni onunla danışanda deyib ki, biz çox böyük, çox qədim millətik. Yəni elə danışır ki, güya ki, heç biz millət zat deyilik. Hə, yəni, dünyada Rus, bunlardan güclü millət yox. Rus mənə şikayət eləyir. Mən də dedim ki, hər ikisi də ali savadlı qadındır. Demək, Rus qadın injinirdir. Mən ondan soruşdum ki, sən bircə kəlmə ona sual verməliydin. Çox mübahisə eləməyə ehtiyac yox idi. Bircə kəlmə sual verməliydin ki, bu qədim millət dırnaq arası hansı filosofu verib dünyaya? Yəni, qədim millət, Yunanlar qədim millətdir. Bir çox filosoflar var. Siz deyirsiniz ki, biz Yunanlar qədər qədimiyik də, yəni o qədər özünüzü qədim hesab edir. Bircə dənə erməni filosofu qoyun ortaya, biz də deyək ki, hə, siz qədim millətsiniz. Bircə yəni, dənə bəstəkar qoyun ortaya, Üzeyir Hacıbəyevin yarısı qədər. Hə, yox, bircə dənə tanınmış Sabrimin, o artıq müasir dövrün yəni məsələləridir. Evet, evet. Amma bu deyir ki, biz o qədər qədimik. Yəni, bu qədimliyi sübut edən bircə dənə filosof qoyun ortaya. Yəni, yoxdur. Deyəcəyim odur ki, sizin sözünüzə qüvvət, bunlar heç nədən bir millət yaradıblar. Yəni, bunlar özlərinə hay deyirlər. Əslində, erməni bir dini yön olub, dini axın olub. Sonradan həmin dini axın altında millətləri birləşdirib, bu hayları birləşdirib bir erməni milləti yaradıblar. Əsasən də bizim, yəni illər uzunu səhvimiz ondan ibarətdir ki, biz bilirik ki, Azərbaycan xırda, yəni az saylı millətlərdən ibarətdir. Və o az saylı millətlər ki var, hansı ki cəmi 100, bəlkə 200 onun nümayəndəsi gəlib çatıb bu günümüzə, o insanlar xristiyan olduqlarına görə erməni kilsəsi altında birləşdirilib, sonradan məcbur onları erməni adlandırıblar. Bir neçə il bundan qabaq Qarabağ albanları, Rusiyada yaşayan Qarabağ albanları ortaya çıxdı, etirazlarını bildirdilər ki, bizim adımızı erməni yazıblar, biz erməni deyilik. Yəni biz hər zaman gecikirik. Hər zaman artıq erməni öz işini görüb qutarandan sonra ayılırıq ki, erməni bizim əlimizdən xalqı aldı, erməni bizim əlimizdən torpağı aldı. Yəni, gecikirik, çox təəssüf. Xalqı oyatmaq, marifləndirmək lazımdır. Mütləq lazımdır. O, dövlətin, hökumətin bir tərəfə qoyuram. O, hər bir ailədə olmalıdır ki, hər bir uşağa. O anadan olmuş körpüyə ağlı kəsəndən sonra ata-ana beyninə yeritməlidir, təbliğ eləməlidir. Bilirsiniz, haqda o bir məsələ var, deyirlər səndən hərəkət, məndən bərəkət. Belə bir şey var. Haq
özü oyanmalıdır ki, sən ey Azərbaycan milləti, sən kimsən, kim olmuşsan və hara gəlmişsən? Və nə etməlisən? Bizim belə getsə 50 il, 100 il bizim millət kimi, dövlət kimi qalmağımıza hələ şübhəm var mənim üçün. Ki, nə, bu, belə olmaz. Erməni heç nədən dövlət yaradır, millət yaradır və nə olar düşmən olanda onlardan öyrənələsi çox şeylərimiz var bizim. Nə tər təşkilatlanırlar, biz onları öyrənməliyik. Nə tər millət üçün hər şeyi bada verirlər, biz onları öyrənməliyik. Fransada, Amerikada yaşayan milyoner, milyarder varidatını yarısı millət yolunda qoyur. Biz nə qayırırıq? Bəli, səhvlərimiz çoxdur. Yəni, millətin özünün də tərbiyəsi ilə məşğul olmaq lazımdır. Millətin genofondu pozulub, Cənur xanım. Bu genofondu dəyişmək, təzələmək lazımdır. Və bunun üçün dövlət də var gücündən əmək sərf eləməlidir. Təbliğat maşınlarını işə salmalıdır. Televizora o adamları çatmalıdır ki, o adamlar bu millətin nümunəvi övladlarıdır. Tərbiyəni də tərbiyəli verməlidir də. Bəli. Bu da var. Çıxart da bir gün, çıxart, ayır, Qarabağ qazilərin əsil vuruşan oğlanları çıxart televizora bir, ya təşkil elə məktəflərə geçsin, ali məktəflərə, orta məktəflərə geçsin, uşaq bağçalarına geçsin, uşaq vaxtından beyninə salsın ki, bunlar əskər oluqlar, bunlar vuruşur. Milləti nətər düzəldirlər ki, milləti elə düzəldirlər. Təşəkkür edirəm sizə, Könül xanım. Çox danışdıq, başarısı. Mən sizə təşəkkür edirəm. Acı olsa da, yanğılı olsa da, ağrıdıcı olsa da şeyləri danışdıq. Yenə də deyirəm, bunun səbəbi nə idi bilirsiniz, amma elə yaxşı ki danışdıq, biraz yüngüldü adam. Allah bu torpaq vətən uğrunda şəhid olan tüm qəhrəmanlarınıza rəhmət eləsin. Allah qazilərin, müharibə iştirakçıların canını sağ eləsin. Allah bu millətə təpər versin. Allah bu millətə kömək olsun ki, Qarabağı azad eləyə biləsin. Bizim bundan başqa heç bir diləyimiz, arzumuz yoxdur. Mən də sizə təşəkkür edirəm. Nə yaxşı ki danışdınız. Yəni, bütün danışdıqlarınızın içində xalqın bilməli olduğu faktlar da çoxdur. Üstəlik də xalq özü öz qəhrəmanlığını bilməlidir. Xalq bilməlidir ki, biz Şuşanı eləcə atıb qaçmamışıq. Biz Şuşa üçün vuruşmuşuq. Bunu xalq bilməlidir. Çox sağ olun ki, bunları danışdınız və bizim xalqımız, gəncliyimiz bunu öyrənəcək. Təşəkkür edirəm. Allah amanatında qalın. Təşəkkür edirəm. Oldu. Tamaşaçılarımızla da sağollaşıram. Bir diləyiniz varsa, bir sözünüz varsa tamaşaçılara deyə bilərsiniz və sağolaşaq bununla. Allah bu xalqa, millətə elə bir gücü versin ki, tezliklə o torpaqlar azad edək. Başqa sözüm yoxdur. İnşallah. Allah bu xalqa səbir verməsin. Amin. Amin. Bu sahədə səbir verməsin. Səbirsiz olaq. Amin. Baxlarımız alaq. Çox sağ olun. İnşallah. Oldu. Sağ olun.